Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Bugün 10 noyabr, yani artık 2 il ötdü. Azerbaycan, Ermənistan, Rusya dövlət başçılarının, yani Azerbaycan prezidenti, Rusya prezidenti ve Ermənistan başnazirinin 3 tərəfli bəyanatı imzalanmasından. Bu bəyanatın imzalanmasından ötən 2 il ərzində biz neler itirdik, neler kazandık. Bak, bugün bu salonda Azərbaycan Demokratiya ve Rifah Partiyası məhz bu mövzuda 10 noyabr bəyanatının itkilər, qazancılar və perspektivlər mövzusunda konferans keçirir. İzləyicilərimizi həmin konferansın gedişi ilə tanış olmağa dəvət edirik. Bizimlə olun, bizdən ayrılın. Dəyərli xanımlar və bəylər, hörmətli qonaqlar, bugün Azərbaycan Demokratiya ve Rifah Partiyasının təşkil etdiyi Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri ve Rusya Respublikasının Prezidenti, Federasiyasının Prezidentinin bəyanatının icrasının 2-ci il dönümü, itkilər, qazançlar ve geleceğe bakış mövzusunda ictimai müzakirə için toplaşmışıq ve müzakirəyə icazə verin, açıq elan edək. Müzakirədən başlamazdan öncə hər birinci ADR Partiyasının sədri hörmətli Quba Dibadoğlu'nun adından salamlarımızı getiririk. Və mövzuya bağlı müzakirə başlamazdan əvvəl bir şey qeyd edək ki, təxminən 2 il öncə 10 noyabrda bu bəyannamə imzalandı. Amma bu bəyannamiyə qədər Azərbaycan tarixində çox bir şərəfli səhifə yazıldı. Bu Azərbaycan əskərinin, Azərbaycan ordusunun bilgə apar və xalqın bütövlükdə birliyi formatında ermənilər üzərində bir qələbə əldə edildi. Azərbaycanın 30 il ərzində demografik vəziyyətin pozulması, respublikada çox kütləvi faciələr və ölkə daxilində 1 milyon insanın yaşayış yerlərindən didərgin düşməsi ilə nəticələnən bir ağır faciələrlə nəticələnən bir prosesi biz sona çatdırmış olduq. Düzdür, bu proses Azərbaycan üçün çox ağır bir izlər buraxıb və bizim azad edilmiş torpaqlarımızda bütün mədəni iz alt üst olub, dağıdılıb və ermənilərin bu vandal hərəkətləri nəticəsində Azərbaycanın tarixi demək olar ki, silinməyə başlayıb və ermənilər buranı da yalancı tarixinə izləri itirməyə cəhd ediblər. Amma həmin 44 günlük 2-ci Qarabağ savaşı Azərbaycan tarixində çox böyük bir hadisədir. Düzdür, bu savaşın nəticələri, yəni biz bunu tamamilə uğurla sona çatdıra bilmədik. Çünki hələlik ortada Rusiya var və bu problemin qalmasında maraqlı olan bir dövlət, mühüm dövlət Rusiyadır. Rusiya bu problemi həm yaratmış, həm də onu daim gücləndirmiş və saxlamışdır. Hətta bugün hər hansı bir güzəşdə biz hazır olub belə bu problemin həll olunmasına razılıq versək, yenə də Ruslar buna razı deyirlər. Ona görə hesab edirəm ki, Azərbaycan qətiyyətlə bu məsələni sona çatdırmalıdır. Mən məsələ ilə bağlı çox danışmaq istəmirəm. Bizim məruzəçimiz var, dəvət edilmiş. Bu siyasi menecment institutun direktoru, dəyərli dostumuz Azər Qasımlı. Həm 2-ci Qarabağ savaşından sonra imzalanan bu bəyannamanın nəticələri ilə bağlı indi çıxışçı kimi burada öz mövqeyini təqdim edəcək. Biz Azər verin, sözü ona verək. Azər bəy, buyurun. Mən ilk növbədə Adalet Partiyasına öz təşəkkürümü bildirmək istəyirəm ki, belə bir tədbirə məni dəvət etdilər və əsas məncə ki kimi bu tədbirdə iştirak etməyə, öz fikirlərimi sizlərlə paylaşmağa imkan şərait yaratdılar. Deyilək ki, ucadan danışın. 10 noyabr bəyanatı. İndi kimlərsə ona bəyanat yox, müqavilə deyir, kimlərsə sənəd deyir. Amma təbii ki, bu elə anidən baş verən bir hadisədir. Çünki hər kəsin yadındadır ki, gecə saat 3-də İlham Əliyev çıxış etdi
Paşinyan orada olmasa da Ermənistanın baş naziri, amma Putin orada iştirak edirdi və iki dövlət arasında bu sənəd imzalandı. Ona görə bu sənədə biz sadəcə bəyanat da deyə bilmərik. Halbuki Azərbaycan iqtidarı çalışır ki, bu sənədi sadəcə bəyanat kimi təqdim etsin. Bu, dövlətlər arasında bir sənəddir və bunu bu cürdə dəyərləndirmək lazımdır. Amma bu sənəddə ciddi problemlər var sözsüz ki, indi bu haqda biz danışacaq. Yəni, ümumiyyətlə, mən öz çıxışımı həm retrospektiv, qısa bir sizlə bir yerdə analiz etməyə çalışacağım və təbii ki, bizi hansı perspektivlər gözləyir, həm bu sənədlə bağlı, həm bölgəmizlə bağlı, həm hansı proseslər baş verəcək, bunları da danışacaq təbii ki. 10 noyabr sənədi global münasibətlər, dünyada gedən global və o cümlədən də post-sovet məkanında gedən proseslərin bir nəticəsidir. Yəni, bu sənədə sadəcə Cənubi Qafqazda hansısa bir münaqişə vardı, Qarabağ münaqişəsi və bu münaqişəni həll etmək üçün imzalanan bir sənəd kimi baxmaq yanlışdır. Bu, qlobal proseslərin bir nəticəsidir və hətta mən deyərdim ki, son 20 il ərzində həm post-sovet məkanında, həm qlobal dünyada gedən proseslərin nəticəsidir. Və mən hətta deyərdim ki, 44 günlük müharibə Ukrayna müharibəsinin bir tərkib hissəsidir hətta. Bizim üçün, azərbaycanlılar üçün bu vətən müharibəsidir. Biz torpaqlarımızı işğaldan azad etməyə cəhd etdik və azad etdik onların böyük hissəsini. Yəni, bir də altını çizərək qeyd edim. Bizim üçün bu vətən müharibəsidir, amma mən sizi, hamınızı və Azərbaycan cəmiyyətini də dəvət edirəm ki, bu məsələlərə biraz daha geniş kontekstdə baxaq. Bunu sadəcə Cənubi Qafqaz, bunu sadəcə Azərbaycan-Ermənistan münaqişəsi və yaxud münasibətləri kontekstində baxmayaq. Bu, Ukraynada gedən, hal-hazırda gedən müharibənin bir tərkib hissəsidir. Və sonrakı proseslər də onu göstərdi ki, Rusiyanın, konkret olaraq Putinin SSR-ini hansısa başqa bir formada, təbii ki, əvvəlki formada SSR-ini bərpa etmək mümkün deyildi, amma hansısa bir formada bərpası planı var idi, bu plan masada idi və bu plana uyğun olaraq da hərəkət edilirdi. Və heç kəs düşünməsin ki, Putin Ukraynanı işğal etmək qərarını verəndə o qərar bu il fevral ayında verilmişdi. Yəni, bu qərar fevral ayında deyil, heç bu qərar keçən ildə deyil, bu qərar neçə-neçə il bundan əvvəl verilmiş bir qərar idi. Və bu kontekstdə də mən bir daha qeyd edim ki, Dağlıq Qarabağda gedən həmin o müharibə, yəni 2-ci Qarabağ müharibəsi bunun tərkib hissəsi idi. Və burada da əsas məqsəd ondan ibarət idi ki, həm Ermənistanı, həm Azərbaycanı özündən asılı vəziyyətə salmaq. Yəni, sözümü ona gətirirəm ki, bu əvvəlcədən planlaşdırılmış bir plan idi, bir müharibə idi və bu 10 noyabr bəyanatı da əvvəlcədən planlaşdırılmış, əvvəlcədən çizilmiş bir plan idi. Təbii ki, bir proses başladığı zaman hər şeyi öngörmək mümkün deyildi. Və hətta biz bu 10 noyabr müqaviləsinə və yaxud bəyanatına baxdığımız zaman görə bilərik ki, orada bir çox şeyi nəzərə almayıblar, nəsə yaddan çıxıb ola bilsin. Amma orada əsas məqam nədən ibarət idi? Orada iki əsas məqam var. Birinci məqam ondan ibarət idi ki, bölgədə, Qarabağda Rusiyanın sülh məramlı kontingenti yerləşdirilməlidir və Minsk qrupu da tamamilə yəni, kənara atılmalı idi və tarixə qovuşmalı idi. Mən burada indi Minsk qrupunun düzgün fəaliyyətdə olmasını, doğru qərarlar verməsini demirəm. Amma prosesin nəticəsi onu göstərdi ki, məsələn, Minsk qrupunda Fransa var idi, Minsk qrupunda ABŞ var idi və digər təbii ki, ölkələr var idi və bugün biz o ölkələri yaxud bu 10 noyabr bəyanatından sonra biz bu ölkələri görmədik. Biz gördük ki, bu bölgə tamamilə Rusiyanın nəzarətinə verildi. Bir, sülhməramlı kontingenti Qarabağda yerləşdirildi və ikinci məsələdə, deməli, bu
sənədin 9-cu maddəsində və yaxud bəndində Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin nəzarəti altında olan Azərbaycanın qərb bölgələrini Naxçıvanla birləşdirən kommunikasiya nəzarət. Bu da o deməkdir ki, bölgə tamamilə Rusiyanın nəzarəti altına keçəcəkdir. Bu da aydın məsələdir ki, əvvəlcədən planlaşdırılmış bir məsələ idi. Bu məsələnin birinci tərəfi. Məsələn, ikinci tərəfi ondan ibarətdir ki, 10 noyabr bəyanatı sənədi avtoritar rejimin qəbul etdiyi bir sənəddir. Bu, Azərbaycan xalqının, bu, Azərbaycan demokratiyasının, bu, Azərbaycan parlamentinin, yaxud xalq tərəfindən seçilmiş parlamentin bir qərarı deyildi. Və Azərbaycan konstitusiyasına da təbii ki, zid idi bu 10 noyabr bəyanatı. İndi konkret olaraq, deməli, həm Azərbaycan Respublikasının, mən dedim, konstitusiyasına, həmçinin də bizim hərbi doktrinamıza tamamilə daban-dabana zidd olan bir sənəddir. Niyə? Çünki bizim doktrinamızın, yəni hərbi doktrinanın 29-cu maddəsi var ki, həmin maddədə belə yazılır. Beynəlxalq müqavilələr istisna olmaqla Azərbaycanın ərazisində xarici dövlətlərin iştirakına icazə verilmir. Bayaq mən qeyd etdim. Beynəlxalq müqavilələr. Ona görə hakimiyyət hər vəclə bu sənədə bəyanat adını verir ki, bu sənəd beynəlxalq müqavilə deyil. Ona görə biz nə parlamentə deməliyikdik? Bundan bağlı biz bir tərəfdən, digər tərəfdən də biz nə hərbi doktrinanı və yaxud da Azərbaycan konstitusiyasını pozmamış oluruq. Yəni, Azərbaycan iqtidarının bizə verdiyi mesaj bundan ibarətdir. Amma məsələ burasındadır ki, Azərbaycan müqavilələr hüququ haqqında Viyana Konvensiyasını imzalayır və Viyana Konvensiyasının ikinci maddəsinə uyğun olaraq da bu sənəd məhz beynəlxalq müqavilə statusundadır. Niyə? Çünki bu sənədi dövlətlər arasında imzalanıb. Məsələn, orada Rusiya var, orada Ermənistan tərəfi var və bunu dövlət başçısı imzalayır. Və dövlət başçısı imzalayıbsa, bu beynəlxalq sənəd hesab olunmalıdır. Və Azərbaycan qanunvericiliyinə görə də istənilən beynəlxalq sənəd, yəni müqavilə Azərbaycan Respublikasının parlamentinə gəlməlidir və parlamentində müzakirə olunmalıdır. Bununla bağlı da hər hansı bir qərar verilməlidir. Biz parlamentdə bu müzakirəni hələ də görməmişik. Amma Rus hərbi kontingenti 2 ildən çoxdur ki, Azərbaycan ərazisindədir. Bundan əlavə olaraq, Azərbaycanın konstitusiyasının 11-ci maddəsi var. Azərbaycan Respublikası öz ərazisinin heç bir hissəsini heç bir şəkildə kimsəyə vermir. Düzdür. Azərbaycan iqtidarı deyə bilər ki, biz Qarabağı kimsəyə verməmişik. Rus hərbi kontingenti və İlham Əliyev yeri gəlmişdi. Axırıncı nitkində də, dünənki çıxışında da bunu qeyd etdi ki, müvəqqəti olaraq Qarabağda yerləşib və indi 5 il deməsə də, yəni 2025-ci ili deməsə də, amma qeyd etdi ki, vaxtında da oradan çıxacaqlar. Yəni, müqavilədə bu öz əksini tapıb. Amma bu da yanlış bir interpretasiyadır. Nə yanlışdır? Çünki bir daha deyirəm ki, konstitusiyada açıq şəkildə yazılıb ki, Azərbaycan Respublikasının ərazisində hər hansı başqa bir ölkənin hərbi kontingenti ola bilməz. Bu da açıq şəkildə yazılıb. O cümlədən də bayaq qeyd etdiyim tərbib doktrinada da bu öz əksini tapıb. Sonra konstitusiyanın 95-ci və 109-cu maddələrdə də uyğun olaraq, yəni bu maddələrə əsasən 10 noyabr sazişinin və yaxud bəyanatının Azərbaycan üzərində olan müəyyən ötəliklər var. Yəni, bizim üzərimizə ötəliklər verirlər. Məsələn, biz nəyi edə bilərik, nəyi edə bilmərik. Hansı şəkildə biz davranmalıyıq. Yəni, bu 9 bənddən ibarət deməli, bu sənəddə bu ötəliklər var. Bu ötəliklər həm Ermənistan üzərindədir, həmçinin Azərbaycan üzərində. Nə yazıqlar olsun ki, Rusiyanın üzərində yeri gəlmiş ki, bu sənəddə heç bir öhdəlik yoxdur. Və hətta, baxın, 3-cü maddəsində nə yazılır? Dağlı Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda oğlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət xidmətçi kontingenti yerləşdirilməlidir, yerləşdirilir.
Amma bu Sübhməramlı kontingentin ötəliyi nədən ibarətdir? Nə üçüncü maddədə bu haqda bir şey yazılıb? Necə, nə də ki, digər deməli 8 maddədə. Heç birində ötəlik yoxdur Rusiya tərəfindən. Amma Azərbaycanın ötəliyi var. Və bu da Azərbaycan Respublikasının bayağı qeyd etdiyim kimi Konstitusiyasının 95-109-cu və 109-cu maddələrini pozmuş hesab olunur. Konkret sənədin özünə gəlincə. Qarabağ deməli 10 noyabr bəyanatı yəni bu sənədin özü bu sənədin belə deyə də mahiyyəti güclüyə sərf edən və bayaq dediyim kimi Rusiyaya tamamilə sərf edən bir sənəddir. Niyə? Çünki bu sənəddə detallar çox azdır. Həddindən artıq azdır. Məsələn, qalır ki, bu sənəddə yazılıb ki, Laçın dəhlizi ilə bağlı ki, Laçın dəhlizi olacaq, Ermənistanla Qarabağı Laçın dəhlizi birləşdirəcək. Amma bu dəhliz kimin tərəfindən, daha doğrusu yeni bir dəhliz olacaq, özür istəyirəm. Amma bu dəhliz kimin tərəfindən inşa olunacaq, kimlər buna pul verəcək, bunların heç biri yazılmıyor. Və yaxud deyəlim ki, burada Sübhməramlılarla bağlı yazılıb ki, erməni hərmi qüvvələri bölgədən çıxdığı, yəni paralel olaraq, onların çıxmasına paralel olaraq da Rusiyanın hərbi kontingenti, daha doğrusu Sübhməramlı kontingenti orada yerləşdiriləcək. Yer gəlmişkən biz bunu da görmədik. Yəni, əslində, indi bugün yeri gəlmişkən Paşinyan çıxış etdi və qeyd etdi ki, Dağlıq Qarabağda artıq Ermənistanın hərbi qüvvələri yoxdur. Yalnız Qarabağın dırnaq arası Dağlı Qarabağ Respublikasının öz hərbi kontingenti var. Amma onu bugün deyir də, elə deyil. Amma bu sənədə görə bu həmən baş verməlidir. Amma bu baş verməsəydi, nə olacaqdı, necə olmalıydı, problemlər hansı şəkildə həll olunmalıydı, bunlarla bağlı heç bir detal yoxdur. İndi mən sözümü nəyə gətirəm? Sözümü ona gətirirəm ki, istənilən beynəlxalq sənəd hansı ki imzalanır, o sənəddə nə qədər az detal varsa və az detal nə deməkdir? O deməkdir ki, hansısa bir problemli bir situasiya yarandığı zaman güclü tərəf onu istədiyi kimi interpretasiya edə bilir. Güclü tərəf kimdir burada? Rusiyadır güclü tərəf. Yəni biz burada detalları yazmırıqsa, deməli hər hansı bir problem yarandığı zaman güclü tərəf Rusiya istədiyi kimi bu sənədi interpretasiya edə bilər. Yəni bunun üçün o yolu açmış oldu. Yəni bu sənəddə Rusiya üçün. Sonra məsələn İlham Əliyev bu vaxt ərzində dəfələrlə deyib ki, Dağlıq Qarabağ problemi yoxdur və Dağlıq Qarabağ sözü termini artıq yoxdur. Qarabağ demək lazım. İndi sual olunur. Nəyə görə Dağlıq Qarabağ burada bu sənəddə yazılır? Amma bizə deyirlər ki, Dağlıq Qarabağ sözü istifadə olunmamalıdır. Yəni, kim mane olurdu ki, Dağlıq Qarabağ sözünün yerinə Qarabağ sözünü yazsınlar? Yəni, eyni ilə, məsələn, Zəngəzur haqqında danışılır, Zəngəzur dəhliz haqqında danışılır. Amma bu sənəddə nə Zəngəzur sözü var, nə də dəhliz sözü var. İndi sual olunur, nəyə görə bu sənədi imzalayan şəxs bu sənədə Zəngəzur sözünü və Zəngəzur dəhlizi sözünü qeyd etmədi? Nədən? Sual olunur. Bunun yanında çox yanlış bir termin var burada, mən hesab edirəm, 7-ci maddədə. Bu da erməni silahlı qüvvələri. Olduqca yanlış bir termindir. Ermənistanın silahlı qüvvələri yazılmalıydı. Çünki əgər biz hesab edirik və hər zaman deyirdik ki, bizim konfliktimiz Ermənistanlandır. Yəni, Qarabağda, Qarabağın, yəni dırnaq arası Qarabağ Respublikasının özünü müdafiə hər hansı dəstəsi yoxdur. Bu, Ermənistanın hərbi qüvvələridir orada. Və bugün də Paşinyan deyir ki, xeyr, biz deyilik orada. Orada məhz Ermənistan Respublikasının hərbi qüvvələridir. Yəni, bu termin, mən hesab edirəm ki, yanlış yazılmış bir termin idi və Ermənistan tərəfi də bundan istifadə edirlər. Yəni, bir də altını çizərək qeyd edin, orada yazılmalıydı Ermənistanın silahlı qüvvələri. Müsbət tərəfi nədir? Çünki müsbət tərəfini də demək lazımdır sözsüz ki, yəni tənqid ediriksə, hər əgər müsbət tərəf varsa, o müsbət tərəf də qeyd olunmalıdır. Müsbət tərəf odur ki, bu vaxt ərzində, belə bu sənədə uyğun olaraq, Ağdam, Kəlbəcər,
və Laçın şəhərinin mərkəzi Azərbaycana qaytarıldı. Bir daha qeyd edin, bu müsbət tərəfdir sənədin və hesab edirəm ki, bu mütləq qeyd olunmalıydı. İndi mən qısa retrospektiv bir analiz etməyə çalışdım, məlumat verməyə çalışdım. İndi qısa şəkildə mən özü vizyonumu, öz fikirlərimi deyim, yəni irəlidə bizi nələr gözləyir, nələr gözləyə bilər, hansı perspektivlər ola bilər. Bayaq elə ta çıxışımın əvvəlində mən dedim ki, bu münaqişə qlobal bir münaqişədir. Bu Qarabağ məsələsi Ukraynada gedən müharibənin müəyyən mənada bir tərkib hissəsidir. Və Ukraynada gedən müharibə nə ilə nəticələnəcək? Bax, bunun Cənubi Qafqaz bölgəsinə, Azərbaycan-Ermənistan münasibətlərinə, Rusiya-Azərbaycan münasibətlərinə, bu bölgədə Rusiya bir güc olaraq qala biləcəkmi, qala bilməyəcəkmi? Bu suala cavab tapılacaq. Hal-hazırda Ukraynada Rusiya uduzmaqdadır, məğlub olmaqdadır. Və əgər Rusiya Ukraynada məğlub olacaqsa, yəni bu bir perspektivdir və böyük ehtimal belə də olacaq, bu o deməkdir ki, Dağlıq Qarabağ problemini və yaxud Qarabağ münaqişəsinin müzakirəsi artıq Rusiyanın nəzarətindən çıxacaq və Rusiyanın nəzarətindən çıxacaqsa, təbii ki, bu bölgədə Avropa Birliyi, bunun yanında da ABŞ daha çox rol oynamağa başlayacaq. Bu prosesdə daha aktiv olacaqlar. Və Qarabağ problemini kökündən həll etmək üçün, indi müəyyən fikirlər səslənə bilər sözsüz ki, amma düzgün olaraq həll etmək üçün və bu bölgəyə sülhün gəlməsi üçün nə lazımdır? Bir, sülh müqaviləsi lazımdır Azərbaycanla Ermənistan arasında və iki, bu bölgəyə demokratiya lazımdır və bunun yanında da iqtisadi əməkdaşlıq lazımdır. Sülh və demokratiya. Sülhün nə təmin edər burada? Azərbaycan ərazisində yaşayan erməni əsilli vətəndaşlarımızın təhlükəsizlik məsələsi gündəmə gələcək. Heç kəs fikirləşməsin ki, bu məsələ yoxdur, bu məsələ bitir. İlham Əliyev nə qədər desə də, amma bu problem hələ də var. Çünki bu problemi erməni tərəfi qabardır və bundan sonra da daha çox qabardacaq. Hətta Rusiya faktoru burada, belə deyək də, bu bölgədən Rusiya çıxandan sonra da bu faktor ciddi şəkildə qabardılacaq ermənilər tərəfindən. Ona görə biz hansısa bir formada bu təhlükəsizliyi təmin etməliyik. Bu təhlükəsinin təmini də mən hesab edirəm ki, Azərbaycanın daxilində demokratikləşmə və Azərbaycan daxilində desentralizasiyadan keçir ilk növbədə. Desentralizasiya nə deməkdir? Desentralizasiya o deməkdir ki, yerli bələdiyyələrə daha çox səlahiyyət verilməlidir. Və bu yalnız Qarabağda olmamalıdır, bu Bakıda olmalıdır, Gəncədə olmalıdır, Azərbaycanın bütün bölgələrində olmalıdır. Bax, məsələn, biz hər zaman deyirik ki, Qarabağ bizim daxili işimizdir. Qarabağ bizim daxili işimizdirsə, biz onda orada yaşayan istər erməni olsun, rus olsun, azərbaycanlı olsun, talış olsun, fərq eləmir. Azərbaycan Respublikasının istənilən vətəndaşının təhlükəsini biz təmin etməliyik və hüquqlarını təmin etməliyik. İstənilən vətəndaşın. Ona görə də bu desentralizasiyadan gedir. Bu yerli əhaliyə öz bələdiyyəsini seçmək, öz merini seçməkdən gedir. Mən bir daha qeyd edirəm, bu sadəcə Qarabağda olmamalıdır da. Sabah bizə deyəcəklər ki, Qarabağda bunu siz təmin etməlisiniz. Bu Azərbaycanda olmalıdır bütün bölgələrində ölkənin. Bir, desentralizasiya olmalıdır və təhlükəsizliklə bağlı bir daha deyim, demilitarizasiya olmalıdır. Bölgə tamamilə demilitarizasiya olunmalıdır. Yəni, ilk növbədə demilitarizasiya nə deməkdir? O deməkdir ki, orada fərq eləmir. Ermənistanın hərbi kontingentidir, yoxsa orada yaşayan Azərbaycan vətəndaşı olan ermənilərin əlində silahdır. O silahlar çıxmalıdır bölgədən. Çünki əgər biz demokratiya deyiriksə, insan haqları deyiriksə, desentralizasiya deyiriksə, demokratik seçkilər deyiriksə, əhali tərəfindən seçilən meriyalar deyiriksə, bu sülh şəraitində olmalıdır. Sülh şəraiti üçün nə lazımdır? Əli silahlı, qeyri-qanuni
qruplar, qüvvələr Qarabağı tərk etməlidirlər. Bunun yanında da Azərbaycan Respublikası öz üzərinə təbii ki, müəyyən öhdəlik götürməlidir ki, o da bu bölgəni demilitarizasiya edəcək. Yəni, bölgə silahlı qüvvələr yox, bölgə Azərbaycan polisinin nəzarəti altında olmalıdır. Yəni, tankların, əsgərlərin yox, məhz polisin nəzarəti altında olmalıdır. Və üçüncü önəmli məsələ odur ki, problemlərin kökündən həlli üçün tədricən dəhliz sözündən imtina etmək lazımdır. Dəhliz sözü vaxtilə rusların bizə təklif etdiyi sözü idi. Məsələn, Laçın dəhlizi, indi məsələn, Zəngəzur dəhlizi deyirlər. Dəhliz anlayışı olmamalıdır. Dəhliz anlayışının yerinə şəffaf sərhədlər anlayışı gəlməlidir. Bu həmən olmayacaq sözsüz ki. Bu yavaş-yavaş olacaq. Amma nə yazıqlar olsun ki, bugün bununla bağlı nə Azərbaycan dövlətinin, yəni konkret olaraq iqtidarının İlham Əliyevin bir planı var. İlham Əliyev sadəcə deyir ki, Qarabağ bizimdir və bugün də Paşinyan çıxdı, ona əks olaraq dedi ki, İlham Əliyev Dağlı Qarabağda etnik təmizləmə etmək istəyir və ona görə də Dağlı Qarabağda orada bizim əskərlərimiz deyir, deməli Dağlı Qarabağ dırnaq arası Respublikasının əskərləridir. Və çox maraqlı məqam burada bir də bilsiniz nədir Paşinyanın bu çıxışında. Paşinyan sanki çıxışında onu demək istədi ki, biz heç rusların sülhməramlı kontingentinə də inanmırıq. Çünki məsələn deyə bilərdi ki, Rusiyanın sülhməramlı kontingenti orada varsa deməli təhlükəsli təmin olunur. O deyir, xeyir. Ermənilərin əlində silah varsa, onda onların təhlükəsizliyi təmin olmalıdır. Yəni, mən sözümü ona gətirirəm ki, Azərbaycan iqtidarı, Azərbaycan müxalifəti, Azərbaycan cəmiyyəti, dövlət olaraq biz ritorikamızı o şəkildə qurmalıyıq ki, bütün dünya görsün ki, biz müasirik, bütün dünya görsün ki, biz demokratiya istəyirik, bütün dünya görsün ki, biz Azərbaycan daxilində şəffaflıq və bayaq dediyim kimi desentralizasiya istəyirik və fərq eləmir, o ermənidir, rusdur, gürcüdür və yaxud hansısa başqa bir etnik qrupun bir nümayəndəsidir. Onlar hamısı Azərbaycan Respublikasının vətəndaşıdırlar və biz onların hüquqlarını təmin etməyə hazırıq. Əfsuslar olsun ki, Azərbaycan iqtidarının bu ritorikası yoxdur. Amma dünya dəyişməkdədir. Əgər mən bayaq dediyim kimi Ukraynada Putin məğlub olsa, artıq Azərbaycandan bunu tələb etməyə başlayacaqlar. Və bugün Paşinyan artıq buna uyğun olaraq da davranır. Amma başqa bir alternativ də var. Başqa bir alternativ də, yəni mənfi bir alternativdir. Bu deməkdir ki, Rusiya Ukrayna müharibəsində məğlub olmayacaq və yaxud da bu müharibə belə deyək də heç-heç olaraq bitəcək və Rusiya yaxud Putin post-sovet məkanında öz təsir imkanlarını saxlayacaq. Öz təsir imkanlarını saxlayacaqsa, bizim qarşımızda yenə bax bu 10 noyabr sənədi olacaq. Hansında ki, mən bayaq dediyim kimi detallar yoxdur və gürcü tərəf Rusiya olduğuna görə istədiyi kimi bunu yozacaq, istədiyi kimi interpretasiya edəcək. Çünki güclü tərəf olacaq və təbii ki, bölgə avtoritar olaraq da qalacaq. İstər Azərbaycan, bəlkə olar bizim irəlidə o cümlədən də Ermənistan. Amma inanaq ki, avtoritarizm qalib gəlməyəcək, inanaq ki, Qarabağ bizimdir və hər zaman bizim olacaq və son olaraq da həm birinci, həm ikinci Qarabağ müharibələrində öz həyatlarını verən soydaşlarımıza Allah onların hər birinə rəhmət etsin, ruhları şad olsun. Biz həqiqətən də, yəni bugünkü günümüzə görə həmçinin, onlara borcluyuq. Sağ olun, təşəkkür edirəm. Həm retrospektiv analiz, təhlil, həm perspektivlər baxımından çox dəyərli bir çıxışdır. Sağ olun, təşəkkür edirəm. Və təsəvvürlərin düzgün formalaşması üçün bu çıxışlara ehtiyac var. Mən hesab edirəm, bu bizim partiya mövqe sənədi var. O sənədi biz dinləyək, sonra keçək plenyalara, əgər etiraz yoxsa. Və mövqe sənədini təqdim eləmək üçün partiyanın İdarə heyətinin üzvü Rüfət bəy Muradiyə söz verdi. Buyurun, Rüfət bəy. Azərbaycan Demokratiya və Rifah Partiyasının Azərbaycan Respublikasının prezidenti
Ermənistan Respublikasının baş naziri və Rusiya Federasiyasının prezidenti tərəfindən 10 noyabr 2020-ci il tarixdə imzalanmış üç tərəfli bəyanatın 2 il müddətində Qarabağda yaratdığı hərbi siyasi reallıqla bağlı mövqe dəyərləndirmə sənədi. 1. Bəyanatın imzalanmasından ötən 2 illik dövr göstərdi ki, biz bu bəyanat nəticəsində Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya haqqının 12-14-cü maddələrinin, həmçinin Azərbaycan Respublikası Konstitusiyasının 11-ci maddəsinin tələblərinə zidd olaraq, dırnaq içində südmərabını qiyafəsində Azərbaycan ərazisinə gətirilən Rusiya ordusu Qarabağda erməni əhalisinin məskunlaşdırıldığı ərazilər və Laçın dəhlizi də daxil olmaqla təxminən 475 kvadrat kilometr ərazimizə nəzarət imkanına malik olub. 2. Rusiyanın Surməramlı adı altında qoşunlarının Qarabağda yerləşdirməsi, Azərbaycanın öz ərazisi üzərindən suveren hüquqlarının təmin edilməsini və Azərbaycan ilə Ermənistan arasında sülh müqaviləsinin imzalanmasını, eləcə də ötən dövr ərzində Qarabağın ermənilər yaşayan ərazisinin Azərbaycanın inteqrasiyasını əngəllədi. 3. Qarabağ yerləşdirilmiş Rus qoşunları ərazidəki qanunsuz erməni hərbi birləşmələrinin təkla edilməsi və ya ərazidən çıxarılması əvəzinə onların sıralandırılması, hərbi təlimlərin keçirilməsi, lokal hərbi toqquşmaların stimullaşdırılması, həmçinin Azərbaycan əleyhinə mitinqlərin təşkili, Xankəndində Rusiyanın hökumətlərarası idarəsinin və humanitar mərkəzinin yaradılması, Xocalıda Rus hərbi kontingenti üçün şəhərciklərin tikilməsi, ərazidə Rus dilinin ikinci dövlət dili kimi elan edilməsi, Rus abidə memorallarının inşası, süni Rus icmalarının yaradılması, erməni mənşəli Rus milyarderinin xüsusi missiya ilə Qarabağa göndərilməsi kimi pozucu fəaliyyətlə məşğuldur. 5. Bəyanatın imzalanma tarixindən ötən 2 illik dövrdə Qarabağda yerləşdirilmiş Rus hərbi kontingentinin fəaliyyətinin əsas məqsədi dırnaq içində sülh yaratma deyil, bölgədə münaqişə və ziddiyyətlərin stimullaşdırılması şəraitində Qarabağda daha uzun illər qalmağa və bölgənin Rusiyanın uzunmüddətli nəzarətində saxlanması üçün şəraitin yaradılmasına hesablanmışdır. Odur ki, Azərbaycan Demokratiya və Rifah Partiyası hesab edir ki, işğalçı Rus qoşunları Qarabağda sülh məramlı ola bilməz. 2. Azərbaycan Demokratiya və Rifah Partiyası təklif edir ki, 1. Azərbaycandan qoşunların çıxarılması üçün Rusiya dövlət orqanları ilə danışıqlar başlansın və Rus qoşunlarının ərazini tərk etməsi qrafikə razılaşdırılsın. 2. Qarabağdakı erməni hərbi birləşmələrinin ərazini tərk etmələri üçün onlara noyabr ayının 31-nə dək vaxt verilsin. 3. Qarabağın Azərbaycana inteqrasiyası proqramı hazırlansın və orada yaşayan yerdə əhalinin hüquqları və təhlükəsizliyi həmin sənəddə təsbit olunsun. 4. Qarabağa məcburi köçkünlərin qaytarılması planı mərhələlər və konkret zaman çərçivələri üzrə açıqlansın, sərhəd rayonları və Şuşanın məskunlaşdırılması ilkin mərhələdə həyata keçirilsin. 5. Dövlət sifarişləri üzrə Qarabağda aparılan bərpa və yenidən qurma işləri açıq və rəqabətli tenderlərdə həyata keçirilsin, layihələrin icrası ilə əlaqədar ictimai hesabatlıq, maliyyə şəffaflığı və informasiya əlçatanlığı təmin edilsin. 6. Xankəndi şəhəri və Rusiya ordusunun nəzarətində olan digər ərazilərimiz Azərbaycanın inzibati və fiskal subyekti kimi təsbit edilsin. 7. Laçın dəhlizində Ermənistandan giriş və çıxışda Azərbaycanın sərhəd buraxılış gömrük nəzarət məntəqələri vasitəsilə əraziyə səfər edənlərin pasport yoxlaması gətirilən yüklərin gömrük prosedurlarına uyğun olaraq nəzarəti təmin edilsin. 8. Zəngəzur üzərindən Naxçıvanla əlaqəni təmin edən nəqliyyat kommunikasiya xətti bərpa edilsin. Yekun olaraq Azərbaycan Demokratiya və Rifah Partiyası Azərbaycan və Ermənistan arasında birbaşa danışıqlar yolu ilə iki dövlət arasında sülh müqaviləsinin hazırlanmasını, imzalanmasını, ölkələrin bir-birinin ərazi bütövlüyünü tanımasını, delimitasiya və demarkasiya komissiyalarının işinin nəqliyyat kommunikasiya əlaqələrinin bərpasının sürətləndirilməsini mövcud problemin həllinə yönəlik optimal vasitə kimi dəyərləndirdiyini bildirir. Təşəkkür edirəm. Şimdi burada qonaqlar da var, yəqin onlar da fikirlərini bildirəcəklər. Yəni bir şey əsas bizim partiya olaraq, qarşımızda əsas prinsip olaraq qalır ki, yəni Azərbaycan xalqın mövqeyi ilə üstə düşür. Çünki 2-ci Qarabağ savaşında biz həm iqtidara, həm Ali Baş Komandana dəstək verdik. Çünki bu ümumilli bir məsələ idi.
ve bizim ister partiya başkanı, isterse idari heyetin diğer üzvlerinin sosyal şebekelerde bu beyanatları, destek mövqeleri vardı ve bütün halk aslında prosesin etrafında birleşmişti. Biz Azerbaycan bütün itirilmiş torpaqlarını iddialıyıq bir növrəli ve Azerbaycan Paris Sülh Konferansında söhbət Şimali Azerbaycandan gedir. Çərçivəsində ərazi bütövlüyünü iddialıyıq ve bugün dünyada gedən geopolitik proseslər, dünya düzenini, siyasi coğrafiyanı değişmeye iddialı olan bu proseslər aslında hem de parçalanmış dövlətlərin taliyini de həll edə bilər. O cümlədən biz bu taliyini yaşayırıq, bilirsiniz. Ona göre hesab edelim ki, biz arzu edelim ki, bu proseslər hamısı öz axarı ilə geçsin. Ama Azərbaycan qeyd elədiyi kimi, bəli, bu proseslər həm də çox mühüm siyasi proseslərdən də asılıdır. Həm ölkə daxilində, həm bütün regionda baş verəcək. Onunla bağlı, yəqin ki, burada məsələ ilə bağlı bütövlükdə fikir olanlar, təşkilatları olan bizim dostlarımız var. Əgər icazə versəz, biz onlara söz verək. Bugün bizim tədbirdə Turan İnformasiya Agentliyinin direktoru Mehman Bey iştirak edir. Buyurun Mehman Bey. Adı verirsə, olmasa bayağı 32 milyon adı düzəlişir. Deyim ki, səhv olur, bayağı 31 göstərilir bölge sənədində. Onu hər kəsin diqqətini çatdıraq ki, xahiş edirəm, hər kəs nəzərə alsın bunu, biz texniki səhvi düzəldərik. Deməli, maraqlıdır, Azər Bey qeyd elədi, yəni burada mis qrupu faktoru və qırağda qalıb, sanki və həmən o bəyanat təkcə Rusiya tərəfindən moderator olunur. Amma əslində biz nəyə görürük? Biz görürük ki, Azərbaycan tərəfi məhz Rusiyanın moderatorunu üstün tutur və mis qrupun bu prosesdə iştirakindən qaçır, istəmir. Reallıq ondan ibarətdir. Erməni tərəfi isə əslində mis qrupun bu prosesdə iştirak eləməsini istəyir. Yəni, məsələ qoyulmuşdur. Bu faktor var. Yəni, Rusiya mis qrupun həmcədirləri əslində 10 ya 9 noyabr bəyanatına vaxtı ilə keçən ilin dekabr ayında bəyanatla çıxış edib, onu dəstək elə verdilər və həmən o bəyanatın həyata keçirilməsini tərəflərə təklif elədilər. Əslində bu daha çox Ermənistana ünvanlanan bir məsələdir. Yəni, bu bəyanatın həyata keçirilməsində əsas əngəl törədən Erməni tərəfidir. Realoq bundan ibarətdir və bütün danışıqlar prosesi olsun sonucu Praga prosesində danışıqları ya götürək Soçi danışıqları onu göstərir ki, Ermənistan tərəfi belə müharibə bitəndən sonra bir strateji bir xətt kimi onu götürmüşdü ki, maksimal dərəcədə uzatmaq, heç bir sazişə girməmək ki, birdən geosiyasi vəziyyət dəyişər, nəsə baş verər, ailəm dəyər bir-birinə və biz təzədən status quo-nu bərpa edəcəyik. Məsələn, belə bir vəziyyət yarandı bu Ukrayna müharibəsi ilə götürsək. Erməni tərəfini də maksimal dərəcədə bu faktordan istifadə eləmək çalışır ki, Azərbaycanla Rusiyanın arasını vurmaq bu prosesdə deyək ki, Qərblə Azərbaycanın arasını vurmaq, Türkiyənin və s. Yəni bu prosesdə olar ki, kifayət qədər aktiv oynayırlar. Ancaq hələ ki, heç nə alınmır. Götürsək, hətta bu Soçi danışıqlarını ərəfədə Putin də biraz onları çaşdırdı, bu Valdai çıxışında o sanki onlara bir ümid verdi ki, məsələn deyək ki, Vaşinqton bir variantı var, hansı ki, artıq Qarabağ suverenliyinin tanınmaması və s. və Qarabağı Azərbaycan tərkib hissəsini görmək və hətta dedi ki, siz bu variantı seçirsinizsə, buyurun, yəni biz başqa variantı tərkib edə bilərik, məsələn bunu dedi və əslində, ermənilər avlandılar və Paşinyan təklif elədi ki, 20 ilə qədər Rus qoşunları qalsın Qarabağda bir tərəfdən. Ermənilər Xan kəndində miting keçirdilər və Rusiyanın, əz qala deyək ki, Qarabağı Rusiyanın tərkibinə vermək, Rusiyanın prosesdə aktiv şəkildə iştirak eləmək və s. bunları bəyan elədilər.
Amma sonra belə oldu ki, Ruslara o vaxtında deyildi, yəni Soçi görüşü göstərdi ki, vəziyyət başqadır. Yəni Ruslar əvvəlki mövqelərdə qalırlar, yəni heç bir şey dəyişmir və Erməni cəmiyyətində və ekspertlər səviyyəsində də, cəmdə də çox böyük bir belə çatlatma oldu və onlar açıqlı bunu gözləmirdilər. Yenə də qərbə tərəf yönəldilər, yenə də qərb istiqaməti, yenə də anti-Rus deməli, bəyanatlar səslənir. Yəni, onları izləyəndə baxırsan ki, böyük bir çaşqınlıq içindədirlər. Bilmirlər neyin etsinlər, hara tutunlar. Harada gedirlər, hər yerdə də onlara bildirilir ki, gedin, böyük saziş imzalayın və məsələni bitirin. Əslində, mən burada böyük bir qarşıdurma görmürəm Rusiyanın və ABŞ-ın ya Avropanın mövqeyində və Praqa danışıqlarda onu sonra əvvəlcədən göstərmişdi. Yəni, iki ildən çox ki, vaxt keçib, biz görürük ki, münasibət dəyişmir prosesdə. Yəni, hamı maraqlıdır ki, böyük sülh sazişi imzalansın və məsələ artıq keçsin əməkdaşlıq səviyyəsində. Və hətta məsələn deyək ki, İlham Əliyevin təklif elədiyi kompromis variant, yəni bizdə var 3-3 formatı Erdoğan'dan Əliyevin təklif elədiyi müharibədən sonra, Gürcülərin təklif elədiyi 3-2 formatı, o hansı ki, orada Rusiya yox, İran yox, yəni ziddiyyətli nəqtlarıdır. Amma 3 format, yəni 1-1-1, Ermənistan, Azərbaycan və Gürcüstan formatı, əslində tərəfləri yəni Qafqaz ölkələrin qanı edir, amma nə Rusiya, nə də ki, gəlb buna qarşı çıxır, formata qarşı. Əslində, Ruslar maraqlı var ki, burada Amerikanlar yoxdur və Türkiyə bəlkə də yoxdur. O tərəfsə hesab bilir ki, burada Ruslar yoxdur, İran yoxdur. Əslində, kompromisli bir variantdır və belə görünür ki, Ermənilər buna razılıq verirlər, yəni Qarbrəşvilin vasitəçiliyi ilə bu daha çox danışıqlar gedir. Əgər bu qabı olunsa, tam bu formatda proses geçsə, əlbəttə ki, daha yaxşı olar. Ələlik sonuncu Vaşinqton görüşünü izlədim. Vaşinqton görüşü də onu göstərdi ki, yəni tərəflər heç bir də naliyyətdən ayrıla bilmədilər bu məsələdə, yəni böyük sözü sazişin imzalanmasına. Və iki həftədən sonra görüş olmalı da ola bilər ki, bu Polşada görüş olsun, ATƏT-in samitində. Amma inanmıram ki, bu ilin sonuna qədər hansısa bir layihə ortalığa real olaraq qoyulacaq. Yəni, qeyd etmək istəyirəm ki, ermənilər bu xətti davam edəcəklər, uzatmaq xəttini. Amma mən isə bilirəm ki, bu uzatmaq xətti heç kəsin xeyrinə deyil və çoxlarını qızıqlandırır. Və bu gün sərhəddə baş verən atışmalar, o birisi tərəfdən Şuşada Əməli tərəfindən verilən bəyanat ki, biz çox da gözləməyəcəyik və s. yerini yetirilməlidir. Şərtlər qoyulub. Bu şərtlər həmişə səslənir. Müharibədən də qabaq, müharibədən də sonra və nəticə olaraq bu gətirib hərbi əməliyyatlara çıxarıb. Əslində gözləmək lazımdır ki, mən belə görürəm ki, əgər bu xətt davam eləsə, yəni ermənilər kompromisə gedməsələr, yəni aktivləşdirməsələr prosesi, deməli, gözləmək olar ki, növbəti bir hərbi əməliyyat keçiriləcək. Yəni, bu demək olar ki, sülhə dəvət məsələsi, təzyiq. Mən indiyə qədər görmədim ki, bu cür təzyiqlərə hansısa bir radikal və mənfi bir reaksiya olsun. Daha çox Fransa tərəfdən baş verə bilir. Yəni, başqa oyunçular buna kifayət qədər başa düşünülən kimi baxır və başa düşür nə baş verir. Və sonuncu dəfə OTKB-yə müraciəti orada da başa saldılar ki, gedir məsələni həll edir. İndi 23 noyabrda orada toplantıdır Gerevanda, Putin də gəlir ora, baxaraq orada nə əldə olunacaq. Amma əhval-ruhiyyə belədir ki, hesab edirəm ki, hələ ki, proses dəstəklənir. Bir də ki, mən çox ümid bağlayıram sabahki sammitə, Samarqandda.
Türk devletlerinin, çünkü birinci toplantıdır. Çok şey değişik regionda. Bu teşkilatın nüfuzu artır, Türkiye'de rolu artır. Yok, bu var. Yok, aktivleşirler. Mesela deyelim ki, biz bakırız sonuncu görüşler Orta Asya'da ve onların serbestliği, mövqeyi, yakınlaşması, Özbekistan olsun, Kazakistan, Türkiye'nin rolu bu Ukrayna münaqişi ve regionda, Azerbaycan'ın kifayet kadar büyük aktiviler var. İran faktörü burada var ortada. Yani ayrı olda da nüfuz artır. Ama cem olarak bunu proyeksiya olunur, hemen o teşkilatın birlikte faaliyetine ve nüfuzuna. Bence nesi koyulacak ortalığa, ben bunu gözleyirəm. Daha israrlı özlerini bir siyasi, bir hərbi bir qurum kimi növbət, yani bir təsdiqlə məsul olmalıdır. Milli təhlükəsizlik üzrə ekspert İlham Bey İsmail iştirak edir, söz ona icazə verir. Hər kəs salam edirəm, hamımızı xoş gördük. Mövzumuzun adı 2 ildə itkilər və qazanclardır. Yəni ki, Azərbaycan sahilədir, amma konkret olaraq mən bu itkilər və qazanclar üzərində qazanc hamımıza məlum. Biz 2020-2027 sentyabrla müqayisə edəndə tabii ki, ne kadar büyük bir kazanç elde ettiğimizi, bir millet olarak şerefli, gururlu bir dövre qədəm koyduğumuzu biz hamımız bunu bilir. Kazançlarımız məlum. İtkilərimiz isə, itkilərimiz, mən təbii ki, şəhidləri itkilər hesab eləmirəm, çünki o bizim kazançımızın əldə olmasında o itkilər olmasaydı mümkün deyil. İtkilərimiz indiki dövrdə zaman məsələsidir. Biz zamanı bəzən höftə veririk, bəzi məsələlərdə zaman itkilərimiz var. O nədən ibarətdir? Yaranmış beynəlxalq şəraitdə bəzi məsələləri gündəmdə daimi saxlaya bilmirik. Ona görə də üstümüzə beynəlxalq güclər ermənilərin təbliğatının vasitəsilə, diasporanın təsiri vasitəsilə, tək ki, Rusiyanın özünün də təsiri vasitəsilə üstümüzə gəlirlər, biz bəzi məsələləri sürətləndirə bilmirik. Yəni, diplomatiyamızda o hücum diplomatiyası deyilən, daimi gündəmdə saxlanılan bu məsələlərin həlli məsələsi arxa plandadır. İkilərimizin biri azad olunmuş torpaqların məskunlaşması məsələsində konkret olaraq hələ hakimiyyətin bir yol xəritəsinin olmamasıdır ki, biz necə məskunlaşdıracağıq buranı. Bax, elə o məskunlaşdırmanın olmaması da bəyanatdakı, yəni ki, 9 noyabr bəyanatı, 10 noyabr bəyanatındakı bir qaçqınların geri qayıtması var. Söhbət keçmiş Dağlıq Qarabağ ərazisində yaşayan azərbaycanlıların geri qayıtması məsələsi var ki, o məsələ gördünüz ki, Şuşa çıxışında prezident də toxunmadı. Çünki bu tərəfdə hələ biz məşgulaşma apara bilməmişik. Apara bilmədiyimizə görə o mövzuya toxuna bilmirik. Mən hesab edirəm ki, burada Zəngilanın ağalı kənd prinsipi ilə biz heç 100 ilə də oranı məşgulaşdıra bilməli. Bu məsələ sadəcə olaraq xalqla bir yerdə həll olunmalıdır. Dövlətin konkret yol xəritəsi olmalıdır və hamı bilməlidir ki, burada bu məskunlaşma necə keçəcəkdir və onda düşmən də bunu biləcəkdir və onda artıq növbəti mövzumuzu biz 10 noyabr bəyanatındakı bəndə fokuslanarıq deyərik ki, orada yazdı, bax ki, qaçqınlar geri qayıtmalıdır və o qaçqınlar təkcə ermənilərə aid deyil. Eyni zamanda bu günləri səhv eləmirəmsə 63 yaşayış məntəqəsidir. Nazım müəllim bunu daha yaxşı bilir. 63 yaşayış məntəqəsinə hələ biz məskunlaşma aparmalıyıq keçmiş Dağlıq Qarabağın ərazisində. Bu, bax, itkilərimiz bununla əlaqədərdir. Azər bəy bəzi məsələlərə aydınlıq gətirdi. Mənim onunla razılaşdığım və razılaşmadığım tərəflər var. Razılaşdığım tərəf ondan ibarətdir ki, bəli, Ukrayna müharibəsinin tərkib hissəsi kimi nə dərəcədə? Bizim müharibədən sonra o proses birləşib. Bizim bölgə uğrunda qlobal güclərin təsir məsələsi gedir. Kim daha təsirli olacaqdır? Bax, məsələ uzanır bu istiqamətdə, bu mənada hə, qlobal güclərin təsiri var. Razılaşmadan məsələlər nədən ibarətdir? Mən sadəcə olaraq yenə də hörmətlə yanaşıram Azərbaycanın fikirlərinə. Bu məsələ planlaşdırılmış şəkildə deyəndə mən onu qəbul eləmirəm. Bu bizim qələbəmizi həm də belə deyim ki, müəyyən dərəcədə kölgə salır. Toğuz hadisələrindən sonra Azərbaycan hakimiyyətində vəziyyət elə bir həddə gəlib çatmışdı ki, Azərbaycan dövlətində çıxılmaz bir vəziyyətə gəlirdilər.
üstünlük kazanmak için nesel elde eləmək lazım idi. Tabii ki Türkiye ile məsləhətləşildi. O vaxt, Hüseyir Bey de buradadır, təsdiqləyə bilər. Türkiye ordusundan inspeksiya aparıldı bizim ordunun vəziyyəti haqqında və bizim dedik ki, əgər bir döyüş başlasaq 6 ay vaxt lazımdır. Məsələ qoydu ki, yox, 2 ay. Mən buna informasiya əldə elədiyimə görə deyirəm. 2 ay müddətində müəyyən işlər görüldür. Üzr istəyirəm. Tərtərdən olduğuma görə, yəni gəldilər bizim həyətdə də sığınacaq qazıları, belə şeylər olmamışdı da, bilirsiniz, belə hazırlıqlara qədər, özü də Türk nümayəndəsinin iştirakı ilə. Bu məsələlər elə belə deyil ki, razılaşdırılsın, ssenari olsun və Hadrut da Şuşa da alınsın, ondan sonra dayandırılsın. Mən buna inanmıram. Hə. Siz təsəvvürlə, bu razılaşdırılmış ssenari olsaydı, 9-undan 10-una keçən gecə ilə elə ssenari kimi deyirlər ki, ayın 10-undasa, axşam saat 10-da, səhər saat 10-da bağlayar da. Burada elə məqamlar oldu ki, və burada Türkiyənin koordinasiyalı Erdoğanla məsləhətləşmələr oldu, Erdoğanın da razılığı oldu. Birinci variant oldu. Birinci variantda Qazağın da kəndləri salınmışdı. Paşinyan imzalamaqdan imtina elədi və bu ki, əgər o da olsa mən hakimiyyətdən gedirəm, amma sizə lazımı. Yəni bu məsələlər ssenari şəklində olması, yəni ki, qabaqcadan müəyyənləşdirildi ki, siz bura qədər gəlin, burada qabağınızı alacaq. Rusiya əksinə gördü ki, biz artıq Xan kəndinə giririk və necə ki, girmiş əsgərlərimiz. Ona görə də məsələni biraz başqa cür həll elədi, sürətlə həll elədi. Erdoğan da bundan hətta razılaşdı. Deyək ki, İlham Əliyev yox. Erdoğan da bu məsələyə razılaşdı. Başqa tərəflər də var ki, hə, erməni silahlı qüvvələri, Ermənistan məsələ. Əksinə, mən hesab eləyirəm ki, orada Ermənistan silahlı qüvvələri, Armiyansk Respublika yazılsaydı, bu günləri necə ki, Paşinyan deyir ki, Ermənistan silahlı qüvvələri yoxdur, Ermənistan Respublikasının müdafiə ordusudur. Əksinə, erməni silahlı qüvvələri bizə imkan verir, deyək ki, burada Ermənistan silahlı qüvvələri yoxdur, eləmi? Bu erməni silahlı qüvvələr, qanunsuz silahlı dəstələrdir. Və bizim qanunsuz silahlı dəstələrə qarşı istənilən an, nəinki 2025-ci ili gözləyənə qədər, istənilən an antiterror əməliyyatı keçirdə bilərik. Qisas əməliyyatın onun bir qalıcı bir tərkib hissəsidir. Əksinə, yenə deyirəm, erməni silahlı qüvvələr söz orada daha uğurludur. Bəyanatım o ki, qaldı konstitusiyaya uyğun olub-olmaması, əlbəttə bu müqavilə dövrədə bəyanat olaraq qalır. Bilirsiniz, o iki daşın arasında bu məsələlər müzakirə olunmurdu. Rusiya ona baxmırdı. Rusiya helikopter Naxçıvanda təxribatını törətmişdi və iki gün dalbadal o təxribatdan sonra bizim üstümüzdə elə düşmüşdülər ki, siz cavab verməlisiniz. Rusiyanın Ukraynaya olan, bax, indiki münasibətində biz yenə deyirəm, biz çox istəyərdik ki, mən elə bilmirəm ki, dövlət başçısı da təbii ki, istəyərdik ki, Xan kəndini dağılsın, hər şey rahat olsun, bunun üçün belə daha böyük qəhrəman olsun. Olmadı. Çünki özümüz məsələni həll edə bilərik. Biz bölgədə təsir gücləri var. Rusiyanın təsir gücü də hamını. Biz sabaha baxmalıyıq. Açıq deyil. Biz sabaha baxmalıyıq. Mən açıq həmişə deyə fikirləşirdim ki, üzr istəyirəm, bir dəqiqə də artıq vaxtını fikirləşirdim ki, bəzi məsələlərdə, bizi narahat edən məsələlərdə keçirib internet kanallarında danışırıq, məqalələr yazırıq. Niyə rəsmi münasibət yoxdur bəzi məsələlərə? Açıq edeyim, Şuşa çıxışında, prezident çox çıxında bəzi məsələlərə, şəxsən məni, bizim hamımızı narahat edən məsələlərə bəzilərini aydınlıq gətirdi. Mən hesab edirəm ki, orada ən yaxşı sözlərdən biri Rusiya silahlı qüvvələrinin müddəti ilə bağlıdır. Düzdür, orada 2030 söhbəti də var da, bilirsiniz bəyanatda. Amma mən inanmıram ki, bu 2030 məsələsi olsun, 2025 məsələsi nəzərdə tutulur daha çox. Hər halda bu 2025-də bizim əlimizdə bir, belə deyək də, bir fakt var əlimizdə ki, biz etiraz eləyə bilərik. Ermənistan etiraz eləsə də təbii ki, bu etiraz tərəflərdən biri deyəndə çox güman ki, bizim və bir sıra məsələlərdən, digər məsələlər də var ki, Rusiya ilə bağlı olaraq, Rusiya sülh məramları ilə bağlı zaman-zaman. Ümumiyyətlə, çox məsələlərə aydınlıq gətirildi, amma biz çəvik istəyərik ki, artıq indən sonra bu reallaşsın. Mən də hesab edirəm ki, nə qədər ki, Rus mühiti, Rusiya mühiti regiondan eradikasiya olmayıb, o qədər Azərbaycan öz suveren ərazilərində deməli, hakimiyyəti, dövlət hakimiyyəti bərpa olmayacaq. İcazə verin, mən bir dənə məlumat verim. Buyurun, buyurun, Əhməd bəy. Deməli, bu sülh sazişi məsələsi maraqlı bir şeydir. Yəni, əgər sülh sazişi imzalanırsa, onda 94-cü ilin Budapeşt samiti, 4 dekabr, Budapeşt samitinin qərarı qüvvəyə minir. Yəni, orada göstərilir ki, özəl prezidentlər səviyyəsində imzalanıb, o cümlədə Terpetrasyan da imzalamışdır, hamı. Rusiya, Yeltsin də və s. Orada göstərilir ki, sülh müqaviləsi imzalanandan sonra bölgəyə beynəlxalq qüvvələr girir. ATƏT-in bayrağı altında.
orada da 30%'dan yukarı bir ölkənin qüvvəsi ova bilməz. O cümlədə də həmsədirlər. Ona görə indi o başqa məsələdir ki, bizə lazımdırmı əmən o qüvvələr burada? Məsələn, amma o zəmin yaradır ona ki, ruslar buradan artıq çıxır. Əgər o saziş imzalansa, hətta 25-ci ilə qədər. Vax, sabı imzalansa, sabı məsələ qoyula bilər. Qoyulacaq. Çıxış üçün söz müstəqil hərbi ekspert Üzeyir Cəfərliyev. Üzeyir bəy, buyurun. Hamının bildiyi məsələlər haqqında danışmaq ümumiyyətlə çətindir, amma mən də çalışaram bu məsələnin biraz hərbi tərəfini, yəni işıqlandırım. Burada Azərbaycan çıxış eləndi, mən çıxışın yarısına gəldim, sonra Mehman müəllim, sonra Mehman bəy çıxış elədi. Maraqlı fikirlər var bu iki ilə nə qazandıq, nə itirdik. Əlbəttə ki, o torpaqların işğaldan azad olunması qazancdır. Amma itirdiyimiz oldu ki, iki ildir bizi yenə də bu 28 ildə olduğu kimi yenə də söz verirlər məsələnin həlli ilə bağlı. Amma mən hesab edirəm ki, bir dənə də toqquşma olacaq. Yəni, hər şey ona doğru gedir. Və tək elə olsun ki, bu az itki ilə müşahidə olsun. Amma ona doğru gedir. Yəni, indi bəzən biz onsuz da hər gün ya mətbuatı açıqlamalarda, ya internet televiziyalarında öz fikrimizi deyirik. Amma bizi bəzən günahlandırırlar ki, onlar münəccimliyə edirlər. Gör, kör. Burada, indi bura gəlməmişdən qabaq məlumat. Artıq Hindistan Ermənistana 155 mm-lik mərmiləri çatdırıb. Yəni, bir var ki, danışıq aparlaydı, bir də var ki, artıq o mərmilər çatdırılır. O mərmilər hər halda para üçün çatdırılmır. O mərmilər hər halda, belə deyək də, nə bilim, toy bayram üçün çatdırılmır. O mərmilər Azərbaycan əskəri, Azərbaycan zabitinə qarşı yəni, çatdırılır. Bəli, burada Mehman müəllim çox maraqlı fikir səsləndirdi, Türk dövlətləri ilə bağlı. Mən də hesab edirəm ki, gecikmiş də olsa bir dinamika var. Yəni, son vaxtlar kim fikirləşə bilərdi ki, Qazaxıstan prezidenti belə bir addım ata bilər? Kim fikirləşə bilərdi ki, bəyənmədiyimiz Tacikistan prezidenti Putinə bütün dünyanın gözü qarşısında yəni o təpkini göstərə bilər? Amma bunlar hamısı baş verir. Zəif gedir, amma gedir. Yəni, biz illər idi, deyirdik ki, gün o gün olsun, torpaqlarımız işğaldan azad olunsun. Son nəfərə qədər biz döyüşərik. 3000 itki verdik. Biz başladıq itkidən danışmağa ki, ay itki çox oldu, olmamalı idi belə. Əlbəttə ki, orada da çoxlu səhvlər oldu. Mən məsəl üçün mətbuat qarşısında da elə görüşlərdə də deyirəm. Qalib ölkənin ordusunun başqa gərəyisi dəyişildi. Qalib ordunun Birləşmə komandiri Milli Qəhrəman Rövşən Əkbərovalla qapısını açsın, Rövşən Əkbərovu deyişdilər. Başqa komandirlər də var, eləsi rütbə aldı, eləsi var, nə bilim, vəzifəsindən çıxarıldı. Bunlar hamısı müharibə ilə bağlı olan məsələlər. Yəni, bunu fikirləşmək ki, elə boşuna oldu, elə deyil. Yəni, hər şey göründüyü kimi o deyil, üstü bəzə, yerdə qalanlara da aydın məsələdir. Mən hesab edirəm ki, ordu hazırdır, ordu da yorulub açıldı. Yəni, nə qədər təlimlər, nə qədər hazırlıqlar olar. Amma hər şey ona doğru gedir ki, növbəti bir dənə də toqquşma olacaq və ondan sonra artıq məsələni ciddiliyə alıb məsələ bitəcək. Rusiyaya qalsa, Rusiya imkan verməyəcək ki, bu məsələ son axıra çatsın. İndi Qərbin də öz maraqları var. Fransanın da, elə nə bilim, Amerikasının da, elə İranın özünün də. Bir də Ararat Mirzayan hamınız bilirsiniz, Fransaya gedir. Patrushev İrana gelmişdi, İrana gedir. Siz o qədər proseslər baş verir ki, indi ola bilsin, bunlar bir təsadüf, amma düşünmürəm ki, burada müəyyən faizdə təsadüf varsa, xeyli hissədə də bunlar hamısı proseslərlə bağlı olan məsələlərdir. Ona görə Azərbaycan olsa prinsip etibarından üzərinə düşənə hazırdır. Yazı uşaqlar orada olsa səhərdən axşama kimi. Ya vəlvələdən, ya zəlzələdən yerindədirlər. Amma siyasilər təki böyük səhvlərə yol verməsinlər. Siyasilərin verdiyi o böyük səhvlər nəticəsində ordu onun əzabını çəkib. Mən bəzən deyirəm ki, bunu hərə öz prizmasından qiymətləndirir. Elə adamlar ümumiyyətlə heç hərbi təsiri yoxdur. Amma onu o qədər şişirdirlər, deyirlər ki, ay belə, bağ belə, Bosna. Elə adam var ki, yəni hərbi təsir də olsa, amma onu bəyənmir.
Çok üzülür sahnedir. Buyurun İlhan Bey, çok sağ olun. Teşekkür ederim. Sağ olun. Biz hamımız bilirik ki, Ukrayna müharibəsi 90-cı ildə SSR-in dağılmasından sonra baş verən geopolitik proseslərin davamıdır. Burada demokratiya və diktatoranın taleyi həll olunurdu. Bu çox mühüm bir hadisədir. Və bura, bu prosesə qoyulan investisiyalar elə belə deyil. Onun ciddi hədəfləri var, cızılan sərhədlər var, qurulan konfigurasiyalar var. Yəqin ki, biz yaxın illərdə, yaxın aylarda çox mühüm və maraqlı, Azərbaycan üçün də önəmli olan hadisələrin şahidi olacaq. Çıxış üçün söz Qorxmaz bəy İbrahimiyev verilir. Qorxmaz bəyin ictimai yükü çoxdur, bilmirəm hansını deyil. Buyurun. Mənim ictimai yüküm Milli Hərəkatçılar Birliyi deyək, bir də siyasi Aydınlar Partiyası sədrinin mavin olaraq təqdim edir. Çünki mən özüm də çıxışlarımda, hər yerdə, yazılarımda məxsusən deyirəm ki... Azərbaycan Həkimləri İctimai Birliyi yazdır. Yox, çoxdur. Onu dediyinizdə görə, əlbəttə sizə bilirsiniz, Azərbaycan həkimlərinə böyük sayğım var və orada nələr eləmək istədik, siz bilirsiniz və onun üçün də hələ planlarımız var, inşallah eləyəcəyik. Sağ olun. Çünki bizim tək bir yerimizdə deyil, hər yerimizdə islahat aparılmalıdır. Sahəvi islahatlarımız çoxdur. Biz də çalışırıq ki, bioloji ömrümüzü uğurla keçirək və başa vurana qədər də bir şeylər vermiş olaq. Mən məxsusən siyasi partiyaların belə müzakirələrə təşkil eləməsini edən insanlardan biriyəm. Çıxışlarımda da, yazılarımda da onu qeyd edirəm ki, dəyərli masalar təşkil olunmalıdır, müzakirə olunmalıdır. Bu çox önəmlidir. Çünki bugün, iki gün əvvəlki çıxışımda da mən onu dedim, Azərbaycan iqtidarı bir məzar daşı səsindədir, bir daş səsindədir, bir səsin çıxarmır, müxalifətlə heç bir danışıqa gedilmir, siyasi partiyalardan heç bir müzakirə yoxdur. İstər 2020-ci il savaşının, böyük vətən savaşının başlandığı vaxtda biz bunu məxsusən gördük ki, Azərbaycan müxalifəti, xalq bir yumruq birləşdi və hamı bir şeyə, düşmənə qarşı birləşməyə tərəfdarı idi və qələbədə bu önəmli rol oynadı. İndi Azər bəy çox gözəl ətraflı müzakirələr məruzə elədi və onun barış razılaşsa da, razılaşmasa da bir çox yönləri çox gözəl açıqladı. Mən də o şeyi tərəfdarıyam ki, belə müzakirələrindən biz bir çox şeylərə nail olmalıyıq. O məzar daşı susqunluğunda olan Azərbaycan iqtidarını biz hansı yolunla olursa olsun məcbur eləməliyik ki, müxalifətlə istişarələrə getsin, siyasi partiyalarına məsləhətləşmələrə getsin. Əgər, deyək ki, Paşinyan Soçi görüşü ərəfəsində servis eləməsəydi bilgini, biz heç bilmirdik ki, orada bu Rus ordusunun qalması uzanan bilər, bilməz. Söhbət hər halda ciddi rezonans doğurdu. Nə yazıq ki, bizim iqtidarımız belə materialları heç mətbuatımız vasitəsilə də normal servis eləmir. Siyasi müxalifət də, biz də burada hər kəs dedik, biz hər kəs ya öz analitik qabiliyyətimizə və yaxud da şəxs kanallarımıza görə haradansa bu informasiyaları alırıq. Xüsusən baxıram, hüquqi dövlət çox önəmlidir. Hüquqi dövlət, hüquqi islahatlar aparılmalıdır bu ölkədə. Bu ölkə xüsusən 2020-ci il savaşı ərəfəsində biz bilirdik, bizim də məlumatlarımız var. İndi İlham İsmail burada qeyd elədi, 2 ay, 3 ay. 2019-cu ildən bu hazırlıq gedirdi, mevzilər qazılırdı, hazırlıq görülürdü. Türk əskəri son dərəcə ciddi şəkildə bu ölkəyə dəstək verməyə qalxmışdı. Bu da yəni coğrafi, deyək ki, regional baxımdan çox şeylər dəyişirdi. Türk ordusu da burada dəstəyini verirdi. Lakin o zamanki 5-ci kolon məsələsi hamımızın yadındadır. 5-ci kolon bu ölkədə çıxışlar salmağa başladı, çalışırdı. İqtidar uyğun vaxt seçdi, başladı. Oktyabr ayının 6-sına qədər hətta bizim çox sıxıntılarımız oldu. O Ohanyan səddi nədir, o səddə deyirlər, amma onunla bağlı Üzeyir bəy daha yaxşı bilir. Tək o deyil, bizim orduda hələ tam Türk paşaları deyək ki, savaşa da nəzarət eləyənmirdi. Dronlar, pualar o zaman hələ tam gəlib oturmamışdı. Amma bizim başlayanda çox gözəl taktikayla, an təyyarələrinin möhtəşəm bir hazırlıq gördük, hücum elədik. Təbii ki, burada da Türk taktikası eyni zamanda bizim subaylar, əskərlərimizin, zabitlərimizin bacarığı öz rolunu oynadı.
Bunu yani danışıb, nə qədər istəsə danışa bilərik. 20-ci il 10 noyabr bəyanatı imzalanan gecə mən şəxsən Türkiyədəydim, siz bilirsiniz, əməliyyata götürüldüm, xəstəxanadaydım, amma onda sağ olun. Üstünüzə sağlıq. O zaman biz oradaca, həmən yerdə bəyanatımızı, biz də mövqeyimizi bildirdik, Milli Hərəkatçılar Birliyi olaraq da mövqeyimizi bildirdik, Aydınlar Partiyası olaraq da bildirdik, fərd olaraq da mən bildirmişəm mövqeyimi. Bu olmamalı idi. Amma siz dediniz ki, uzun müddət hazırlanırdı. 10 noyabr bəyanatı, mən bir gecənin, bir saatin hazırlığıdır demirəm heç sonra. Bu hazırlanmışdı. Bu savaş bir yerdə dayanmalıydı. Rusiyanın şübhəsiz ki göz yumması vardı. Putinin 3 dəfə çıxışı var. O savaş müddətində xüsusən çıxışının birində çox irticaçı bir şəkildə dedi ki, biz orada gedən proseslərdən xəbərimiz var. Daha çox məlumatı mən oradan özüm yerdən alıram. Yəni öz kəşfiyyatımdan məlumatım var, orada alıram və sər və ilaxır. Bu bəyanat hazırlanırdı. Bəyanatın içərisi yanlışlıqla doldurulmuşdu. Şübhəsiz ki mənim sözüm ona gətirmək istəyirəm ki, əgər Azərbaycan siyasi müxalifəti ilə, siyasi partiyalarından bu məsələlər müzakirə olunsaydı, bu açıq masa arxasında oturulmur, bu açıq müzakirə olunmur, amma xüsusi yerlərdə müzakirə olunur, ən azından aparılan danışıqlar, müəyyən hər şey, bütün sir paylaşılmalı deyil, ağızdan ağıza çox şey yayıla bilər. Amma elə məsələlər var ki, onlar mütləq müzakirə olunmalıydı və o imza altına, o sənəd altına imza atan prezident tam sənədin Azərbaycanın xeyrinə olduğundan, əmin olduqdan sonra imza atmalıdır. Nə yazır ki, hətta Moskva bəyannaməsi də bunu göstərdi ki, Azərbaycanın, deyək ki, o mühüm beynəlxalq sənədlər deyək, bunların hazırlanmasında iştirak edən ekspert qrupları çox mənasız bir qrupdur, heç kimsə məndən incəməsin, onlar düzgün sənəd hazırlanmırlar, prezidentin imzasına qədər artıq məsələlər çox yanlış yerə getmiş olur. Qorxmaz Bey, təşəkkür edirəm. Sağ olun, mən təşəkkür edirəm. Çıxış üçün söz Vətəndaş və İnkişaf Partiyasının sədri müavini Zaur Qasımlıya deyək də. Mahir oğlu. Hər birinizi salamlayıram. Bugün çox uzun danışmaq istəmirəm. Bugünə qədər, yəni 10 noyabr sazişi haqqında 2 il ərzində müxtəlif şəxslər, müxtəlif versiyalar öz fikirlərini söyləyib. Lakin qısa bir belə deyək də, geriyə qayıtmaq istəyirəm. 10 noyabra qədər Azərbaycan həmin 44 gün müharibə dövründə nələri əldə eləmişdi? Azərbaycan ordusu qələbənin bir addımlığındaydı. Azərbaycan xalqı, əhval-ruhiyyəsi, sırf qalib xalqın əhval-ruhiyyəsindəydi. Baxmayaraq ki, indi 10 noyabrdan sonra bəzi, belə deyək də, qısa bir, kiçik bir müddətdə olsa da, bir təbəqə hələ də qələbəni yaşayırmışıq kimi, belə deyək, özün göstərdi və yaxud da özün qələbəyə köklədi. Amma bir müddət sonra ruhların da içində məyusluq hissi yarandı. 10 noyabr sazişi qələbəni Azərbaycan xalqının əlindən aldı və Azərbaycan xalqının ümid bəslədiyi tam Azərbaycan, bütöv Azərbaycanı Azərbaycan xalqının əlindən aldı. 10 noyabr sazişində yanlış olaraq, ümumiyyətlə yanlış olaraq Azərbaycan ərazilərinin bir hissəsi sanki Rusiyaya və erməni separatçılarına bağışlandı. Rus qoşunlarda 30 ildən sonra Azərbaycan ərazisinə gətirilən bu müqavilədə heç bir bəndi, ümumiyyətlə, yəni bu müqavilənin özü yanlış olmasına baxmayaraq, bu yanlış müqavilənin belə heç bir bəndi Azərbaycan xalqı üçün və yaxud da dövlətçiliyimiz üçün uyğun deyil. Və o uyğun olmayan müqavilənin, uyğun olmayan bəndləri belə icra olunmur. Nə birinci bənddə göstərilən kimi tərəflər öz tutduqları mövqedə qalıb, çünki hamımıza məlumdur, bu iki il ərzində Azərbaycan mövqələri nə qədər geri çəkilib. Nə ikinci bənddə göstərilən kimi Ağdam tam olaraq qaytarılmayıb, eləcə də Kəlbəcər orada tam olaraq Azərbaycana qaytarılmayıb. Mən 92-ci ildə Azərbaycan parlamentinin qərarında toxunmaq istəyirəm. Oktyabrın səhv etməyəmsə 12-si idi, yoxsa 13-ü idi. Ağdərə rayonu rəq olunub və həmin Ağdərə rayonunun əraziləri Kəlbəcərə, Ağdama və Tərtər ərazisində bölünüb belə desək. O yüzdən baxanda, yəni bu Azərbaycan parlamentinin verdiyi qərarı hansısa düşmən ölkə və yaxud da onun müttəfiqi poza bilməz. Bu burada pozulubsa, bu Azərbaycan hakimiyyətinin və o sazişə imza atan İlham Əliyevin şəxsi belə deyək də yanlışlarıdır. Üçüncü maddəyə gəlirik, yenə də həmin pozuntuları biz görürük. 1960 deyil, artıq 20 minə yaxınlaşır orada
Rus süd məyamlarının, dırnaq arası süd məyamlarının varlığı sayı. Bu kimin öhdəçiliyindədir? 5 kilometr dəhliz, yəni eni 5 kilometr olan dəhliz çıxmaq şərti ilə Kəlbəcər və Laçın Azərbaycana qaytarılır ifadəsi belə yanlışdır. Necə yəni? Yəni Kəlbəcər və ikiyə bölünmüş Laçın Azərbaycana qaytarılır və geri qalan ərazi. Geridə qalan ərazi kimin ümidinə qalır? Hansı dövlətə veririk biz onu? Yəni, bilirsiniz, sənədin özü əsli rus dilində olduğu üçün sənədin rus dilində oxuyanda biz orada daha aydın şəkildə gördük. Xankəndi yox, Stepanakert yazılmış bir sənəd Azərbaycan prezidenti imzaladı onu yoxdurdu. Və 10 noyabrın yanlışlarıdır ki, bugün biz onu yaşayırıq. Necə 30 ildə Qarabağ müharibəsinin, Qarabağ uğrunda biz həsrətlə torpaqları gözləyirdik. Bir o torpaqların üstündə ikisi geri alınsa da, amma yerdə qalan hissə var. Həmin o bugün Xankəndi, Xocavənd, Əskəran, Xocalı, Xocalı qisasını almadan necə Azərbaycan xalqı qələbəni nail oldu? Qisası necə olacaq? Ən azından Xocalı torpağını alıb, orada Xocalıda Azərbaycan bayrağı qaldırmalı. Ən azından buydu. Yəni, torpaqların bütövləşməsi. Onsuz da zaten orada erməli əhalisi qalmamışdı. Azərbaycan Şuşanı fəth etdikdən sonra qəhrəmanlarımız, milli belə deyək, ordumuz fəth etdikdən sonra Şuşanı Xankəndidə artıq, belə deyək ki, Azərbaycan ordusu artıq var idi da. Yox, bilirəm, sadəcə siz qisas dediniz, biraz... Qisas olması nədir, onların etdiklərini dinc əhaliyə qarşı nələrsə etməyi mən nəzərdə tutmuram. Ən azından onlara qisas olacaqdı ki, əllərindən hər bir şey çıxacaqdı. Bugün Ermənistan 88-ci ildə Miyatçın bağlı şıqranda ermənilər nə istəyirdisə ona nail olub. Bir Şuşa xaric, bir də Hadrudun Mirsəs xaric. Ermənistan buna nail olub. Azərbaycan hakimiyyəti nəyə nail oldu? Bu günləri də göstərir ki, heç bir şeyə Azərbaycan hakimiyyəti Dağlı Qarabağ uğrunda, yəni bugünkü o nominal adlandırırıq biz oranı Dağlı Qarabağ, çünki həmin sənədə İlham Əliyev qol çəkib, orada Dağlı Qarabağ yazılıb. Mən özümdən demirəm, sonradan Dağlı Qarabağ yoxdur, ləğv olub desə də, sənəddə o Dağlı Qarabağ yazılıb və həmin sənədə də imza atıb. Digər bəndlər də eyni, belə deyək də, vəziyyətdədir bu. Müqavilənin. 7-ci bəndində göstərir ki, qaçqınlar həmin ərazilərə, yəni o Rus sülh məmurlarının nəzarət etdiyi ərazilərə geri qaytarılacaq. 25 mindən çox erməni bir ayın içində orada qaytarıldı, amma bu günə qədər bir Azərbaycanlı Xankəndiyə və yaxud da digər ərazilərə qaytarılmıb. Yəni orada biz yaşamamışıq, yoxsa Azərbaycanlılar nə olmuş həmin torba? Ondan sonra gəlir hərbəsizlərin qaytarılması 92-ci ildən bu yana. Bu hökumətin rəsmi açıqlamasında göstərir ki, 4500-dən çox bizim əsrimiz və itkin düşənlərimiz var ki, bizim onlar barədə heç bir məlumatımız yoxdur. Niyə bu günə qədər erməni silahlıları, silahlı erməni, Azərbaycan arasında tutulan silahlı ermənilər hansısa bir fake sənədi uğrunda Ermənistana geri qaytarılır, hansı ki sonradan təzədən həmin əsgərlər silahlanıb üzərimizə gəlir, bu son 2 ildə verdiyimiz şəhid sayına baxsaq, görərək ki, heç də müharibə bitməyib. Heç bir Dağlı Qarabağ məsələsi də həll olunmayıb. Və bundan sonra da həll olunmayacaq, ta ki, üçüncü adlandırdı. Yəni, mən sırf Qarabağla bağlı 92-ci ildən bu yana hesablayanda, üçüncü Qarabağ müharibəsi baş verməyənə qədər heç bir ərazi bütövlüyümüzlə və belə deyək də, o günə qədər də susqunluq, durğunluq da olmayacaq. Üzeyir Bey, siz de, ben hamımız televizyonda çıxış edirik. Bugün değerli Elçin Aloğlu çok ciddi bir meseleni kaldırdı, yanlış bir ifade işletti. Dedi ki, Rusya heç vaxt məğlub olmuyor. Ve Ukrayna'da da, Ukrayna savaşı ile bağlı danışanda, lütfen, yani böyle şeyler dikkat etmek lazımdır. Rusya evvela SSR olarak Afganistan'da məğlub oldu, qəhr oldu ki. Ondan başka da Rusya'nın heç bir yerde kazandığı savaş yoktu. Ukraynada da inşallah məğlub olacaq. Əhalimizi belə şeylərlə psixoloji olaraq qorxudurlar. Çeçenistan'da da məğlub olmuyor. Çeçenistan'da da məğlub olmuyor. Rusya'nın en büyük gücü, tamamıyla düzgün iktikadı, Rusya'nın en büyük gücü 5. kolondur. Amerika'ya kadar bu geyi çıxır. Rusya'nın qələbəsi yalnız silahsız, nizamsız, dinc insanlara hüzum edib, onları zəbd edən olur. Müqamət gördüyü,
hər hansı bir döyüşü Rusiya olur. Məsələn, Hələbi dağıdır. Rusiya bizim öz millətimiz dediğinin hərbək məhv olur. Bəli, bu çox sağ olun. Hamıza təşəkkür edirəm. Bəyannamiyə bu ölkəyə ən sərt, ən çox münasibət bildirənlərdən biridir. Mən noyabrın 11-də yazdı ki, iradəsizliyin və Rusiyadan hansısa asılığın doğurduğu xəyanətdir. Bu, Azərbaycan razılaşdığım yeganə məsələ bu sənədin bəyanat deyil, müqavilə olması məsələ. Bəyanatdır dövlətin bu münasibətidir, mövqe sənədidir. Müqavilə bu, sənəd işləyirsə, konkret sənəd əsasında işlər görürsə, bu artıq bəyanat deyil, müqavilə. Qalan məsələlərdə, bəli Ukrayna məsələsi, qlobal məsələdir. Ukrayna Putinin uzun müddət planlaşdırdığı və bu ilin dekabrın səhvinin 30-una keçmiş SSR-nin yaranmasının 100 illiyinə yekunlaşdırmaq istədiyi SSR-nin bərpa planının tərkib hissəsidir. Ukrayna yoxdursa o plan yoxdur, bu aydındır. Digər tərəfdən qərb üçün də SSR-nin yaranmasının maniyası idi Ukrayna əsas məsələdir. Bu baxımdan Ukrayna məsələsi geopolitik məsələdir, amma Dağlıq Qarabağ münaqişəsi sırf lokal regional mübahisədir. Tarixi 100 il bundan qabaqdan başlayır. Müharibə 8-ci ildən 2-ci bölməsi başlayır. Yəni, Ukrayna müharibəsi yoxdur. Yəni, böyük qlobal proseslər gəlməkdir. Bu sırf lokal bir hadisə idi. Cəmi lokal region dövlətlərinin iştirakından kənara çıxmayan bu məsələ idi. Bugünkü Ukrayna məsələdir. Bugünkü Ukrayna məsələ artıq Çini, Ukraynanı, İranı, Səudiyyə Ərəbistanın İsrail və bütün Avropanın öz orbitini alır. Bu baxımdan razı olun. Demək istəyirəm. Bəyanat, bəyanat. Yax, İlhan Bey getdi. Qazanc, hansı qazancın? Bəyanat. Bütün nə qazandığımız olubsa, bəyanat imzalına qədər olur. Bəyanat bizim qalan qazanclarımızın qarşısında. Bəyanat bu dünya müharibə tarixində ilk dəfə olaraq zəfər yürüşünə irəliyən ordunun siyasi rəhbərinin hərbi kapitulyasiya imza atması deməkdir. Və 11 yanvarda da Moskvada gedib onu siyasi cəhətdən təsdiq olunmasının nəticəsindən bir sənəddir. Bəyanatın Azərbaycana gətirdiyi heç bir qazancı yoxdur. Biz prinsipi bu real baş vermiş bir sənəddir, faktdir. Biz bundan sonraki 2 il ərzində görülən işlərə baxımda siz orada yazmışsınız konstitusiyanın hadisiyyə maddələrinin pozmağını. İlham Əliyə hesab eləmiş ki, konstitusiyanın hadisiyyə maddəsini pozur. Çünki müəyyənləşdirmək lazımdır. İlham Əliyev üçün Dağlıq Qarabağ və yaxud Qarabağ deyəndə, Qarabağ bizimdir deyəndə, o Qarabağın hansı ərazilərin nəzəri yoxdur. Bu adam dəfələrlə müsahibələrində bir neçə dəfə o sözü işlədir ki, onlar Xankəndidən bizə şəhərlərimizi atışa tuturlar, amma bizim imkanımız olan yerdən biz onların torpaqlarına, Xankəndi nəzərdə tutaraq, onların torpaqına güllə atmamışıq. Və sıra gündə Şuşada 2 il bundan qabaq olan fikrin nöqtəsini qoydu ki, bu müharibənin hədəfi bizim üçün Şuşanı azad eləmək idi. Ondan o ayına bu adamın hədəfi olmadı. Bu adam Putin də dedi, Valdayda, ondan qabaq Lukashenkada demişdi ki, bu adam 5 rayonun müqabilində Kəlbəcər və Laçının verilməsini hazırlayıb, üstəlik rüşvətdə verirdi. Bu, yəni, bu sənətlər ortada olub. Yəni, Dağlıq Qarabağı İlham artıq neçə illərdir Azərbaycanın ərazisi hesab eləmir. O baxımdan o heç bir konstitusiya bozduğunu hesab eləmir. Artıq 2 il keçib. 2 il ərzində ən böyük bu ölkənin ən böyük buraxdığı səhv ondan ibarət ki, boşanmış torpaqlar məskunlaşdırılmır. 2 il ərzində o torpaqlar əsasən məskunlaşdırılmır. Orada 100 il bundan sonra da mina partlayacaq. Orada minaları təmizlik qurtarmaq mümkün deyil. Qalacaq 2-ci dünya müharibəsindən, 1-ci dünya müharibəsindən qalan minalar tapılır, çıxarılır, partlanılır. Bunu təmizləmək mümkündür. Orada nə baxsa 50 ildən, 100 ildən sonra da nəsə partlayacaq. Bu qaçılmaz, amma
o torpaqların məskunlaşdırılması, o torpaqların təhlükəsizliyi baxımından, o torpaqların yəni belə deyək ki, ölkəyə tam inteqrasiya olunması baxımından ən vacib və birinci növbəli məsələdir ki, o məsələn yaxın İlham Əliyevin dediyinə görə yaxın 30 ildə də həlli nəzərdə tutulmayıb, çünki dediyinə görə hələ orada 1 milyon mina var, 30 il vaxt lazımdır, 25 milyard da pul lazımdır. Demokratiya və Rifah Partiyası mənsublu araşdırmaçı alim Nazim Taxtaoğlu'na verdi. Kimi deyir vaxt tez keçir, kimi də deyir ki vaxt tez keçir. Amma vaxt ölçüsündə bilə, yəni tələsənə baxmır, nə də gecikənə. Dünyada 67 müharibə ocağı var. Və Qarabağ probleminin fonunda da bizi sürükləyir bu problemə saldırır. Əvvəlcədən onu deyim ki, bir tarixçi kimi, bir araşdırıcı kimi, Qarabağ məsələləri üzrə bir ekspert kimi deyirəm ki, bu problem həll edilməz diyarəmə çevirir və hələ uzun müddət də belə gedəcək. Birinci Qarabağ müharibəsi zamanı biz 19.600-ə qədər şəhid edirik. 900 yaşayış məntəqəsi edirik. 12.4000 kvadrat kilometrlik bir ərazimiz. Bu faiz etibarilə 86.6000 kvadrat kilometrli Azərbaycan Respublikasının 14.3%-ə qədəri idi. Hərçənd təqdir edən neçəklərdir ki, 20 deyirlər. Mənim dediklərim rəqəmlər isə xaric edirəm. Biləsiniz ki, dəqiq rəqəmdir. Aradan keçən müddət ərzində, yəni Bişkek protokolu nəzərdə tuturam 27 sentyabr 2020 ayında bu 26 il müddətində biz həm mülkü, həm hərbi, yəni Zəhra da tutaq ki, 2 yaşında mənim həm yerlim nənəsi ilə ölən Fariz Bədəl oldu Ağdamlı bura 8-ci şagird deyil. Elnarı da daxildə Tapqarı qoyunla kukla gedir. Hamısını yazdıq 1350 nəfərə qədər ikimiz oldu. Və 2900-ə qədər də 2-ci Qarabağ savaşında, müharibəsində biz iki verdik. Və müharibə heç bir ay deyildi, qutarmışdı, 2 dəfə həmlənin şahidi olduq. Yəni ermənilər, yəni həmin o erməni silahları dediklərini çox gözlətmədilər. Yəqin noyabr-dekabr 2020-ci illəri hadisələrini nəzərdə tutursunuz, 2016 ərzində etki verdi bu Hadrut və digər ərazilər oldu. Mən nəyi demək istəyirəm? Əlbəttə ki, sənədən tanışıb, hətta ADR-in verdiyi 8 təklifi də baxdım. Bir neçəsində əlavə eləmək olardı. Heç əsirlərimiz, girovlarımız, ikimlərimiz orada öz əksini tapmır. Yəni onların mübahisəsi olan məsələ. Və məlum olsun, mən sizə deyim ki, 2012-ci ildə Prezidentin fərmanı ilə Birinci Qarabağ müharibəsində Azərbaycan tərəfinə dəyən zərəri hesablamaq üçün komissiya yarandı. 20 nəfərdən ibarət bir komissiya yarandı. Deyilə, oranın da komissiyanın da sədri Qubat və iqtisadçı olduğum üçün deyirəm ki, iqtisadçı idi, professor idi, Hamseyn Kazımlı idi. 20 nəfər orada biz üzv idik. Mən təbii ki, toponimlərə baxırdım. Yəni, işğal olmuş kəndlərin tarixini və yerlərini deyildim orada. 4 ildə sərasər getdi, disturlar hazırlandı, yəni bizim bilirsiniz, 2 paralel düşərgəmiz işğaldaydı, yəni Azıq mağarası da, Tağlar mağarası da. Hətta indi çox Qubatlıya çox maraqlanır, mehmana filizdə bilirsiniz, yataqlardı bunlar, inkişaflar eləmir. Hamısı hesablandı disturlarla. Hətta nəqliyyat biz hissələrinə də toxmuşduq ki, tutaq ki, biz nə qədər Naxçıvana gedəcəklər, gələcəklər, biz bilirsiniz, həm turist sənətində tərəfində deyirik, Şuşanın 77-ci ildən qoruq şəhərdir. Bilirsiniz ki, Bəsir Çay Zəngilandakı qoruq. Bunların hamısı hesablanmış. 814 milyard hələ quyruğu da vardı. 814 milyard Azərbaycana dəyən ziyan gəldi ortaya. Bu hesablanmalar da var. Kim istəyirsə onu verə bilər. Və bu 26 il keçəndən 26 müddətində 5 dəfə güclü
Belə güclü ona görə deyirəm ki, hərəsi 1, 2, 3, 4, 5, 6 günlük çəkdi. Yəni, avqustun 1-i, 2014-cü il 1-2-si, 14-cü il. 2016-cı il aprel döyüşləri, 2, 6, 4 gün çəkdi, elə Tovuz döyüşləri 12-dən 16-dən ödəkdir. Bunlar deməkdən məqsədi budur ki, biz burada da şəhidlər verirdik. Və təzminata gəlincə, indi məğlub tərəf əgər Ermənistansa, biz təzminatı da oradan tələb edəcək. Əlbəttə ki, mən də bilirəm ki, onların 8-14 milyardlıq büdcəsi yoxdur. Amma ərazisində Mehri deyilən ərazi ki, var 42 kilometrdir, biz oradan Naxçıvana, yəni Orduvatla Zənginana birləşdirə bilərik. Və bu halsa bağlı qapıda müzakirə olunurdu. Nədənsə, nə bəyanətlər, nə bəyanatlar, yəni sənət dediyim ki, bəyanətlər, nə də ki, elə bir neçə ADR-in o platformasında mən ona rast gəlmədim. Təbii ki, bir ADR-çi olaraq üzrəm. Və mən nəyi 100 il qabağa geçsək bir tarixçi kimi deyim, yadızda olarsa Qars müqaviləsi və onlar iki şərt ilə daxil oldu Azərbaycanın tərkibində bilirsiniz. Protektorat, yəni ki, Naxçıvanın xüsusi xarici siyasət ola bilməz və ordusu ola bilməz müstəqil. Hərdən mən fikirləşirəm ki, bəlkə biz erməniləri aldatmağa ilə yaxınıq. Demirik ki, Məlik Məhmədin quyusuna düşüb, kəndiri də kəsilibdir, yəni status. Bəlkə elə bir şeyə əl ataq ki, belə protektorat kimi Qarabağ azad olsun. Yəni belə tərkibində protektorat kimi Azərbaycan tərkibində qalsın. Bizim zamanımız çox qısadır. İndi jurnalistlər gələcək bura. Ona görə mən... Mən qısa bir kəlmə ilə danışım. Seri dağılandan sonra avtoritarizmlə, yəni terror mənbələri ilə şartları olmayan ölkələrin demokratik ölkələr arasında mübarizə. Dünyanın yerində şəkildə. Gövhəz böhranından sonra Rusiya milyardlar axdı işğallar aşağı. Rusiya həmişə güclü olan işğallar edir. Üç dəfə beynəlxalq güclər Rusiyanı dayandırır. Birinci dəfə Kırım müharibəsi vaxtı, 56-cı ildə. Azərbaycan işğalıdır, Qafqaz, Orta Asiya, bütün işğallar genişləndi, 48-də Macaristana qoşun yeridildi. Durdurmaq lazım Kırım müharibəsində. İngiliz Fransa bir də baxdı ki, sinoptatıq donanmaz, darmadağın edildi, giriblər Türkiyəyə. İngiliz Fransa donanmanın yerində Rusiyanı dağıtdı. Qaradənizdən də çıxartdılar hamısı. İkinci dəfə 45-ci ildə Rusiya atom silahına malik bir ölkə idi. İşğalın qabağı olmaq olmadı. Şərq və mərkəz Avropanı sovetləşdirmişdi, sovet adı ilə gedirdi. Bir dənə marş filosofla oturacaq Londonda, Parisdə. Demək, Rusiyanı köçdürmək ki, müharibə eləmək olmazdı. Nə eləmək lazım idi? İqtisadiyyatını köçdürmək. Başa mövbəl təşkilatı yaranmışdı. Hərbi ilə Rusiyanı istəyirəm, bacarmaq mümkün deyildi. Ona görə də kosmos yarışına bu qonqlar ilə silahlanmaya çəkdilər. Bizim gəmilərini düşürdürmədi, yarış keçdi. İqtisadiyyat köçdürmək, onu başladı da. Neyse, Gövbəz böhranında Rusiya yine gücləndi, 2008'də Gürcistan'a girdi. Ondan sonra Suriye, Libya, 14'də Krim, Ukrayna, artık Rusiyanı yeniden durdurmak lazım idi. Beynəlxalq güclərlə hərəkətə keçdi, artık bugün Rusiyanı durdurmak prosesi gedir. Bizim məsələ də dünyada gedən bu prosesləri tərkibsizdir. Dövlətlərin dostu olur, maraqları olur. Hər bir dövlətin maraqları olur. Bizim maraqlarımız, niyə Qarabağ məsələsi 30 ildə həll olunmurdu, yəni 20 ildə həll olunmurdu? Maraqlar üstə düşdü. Çünki NATO artıq 2008-dən sonra Rusiyanın kəmbəri almaq prosesi başlandı. Baltikdən Xəzərə kimi Rusiya kəmbəri alınmadı. Rusiyanın əlqılı kəsilməli. Rusiya çıxarılmalı bu bölgələrdə. O cümlədən Qafqazdan, Azərbaycandan. Əlifsət bəy Sadıqlıya söz verilir. Bir kəlmə deyim, yəni bu deyilənlər həm məruzəçiyə, həm bütün çıxırçılara, həm də hər birinə təşəkkür edirəm. Sizə də təşəkkür edirəm ki, çox yüksək səviyyədə öz öhdənizə düşən işi apardınız. Mən bir neçə məsələ, qısa bir neçə məsələyə toxunmaq istəyirəm. Əvvəla mən elə o ki, noyabr ayında 2020-ci ildə İlham Əliyevin ağzından söz qutarmamış, Putinin ağzından söz qutarmamış, mən yazmışdım, postda yazmışdım, o vaxtda da bunu xəyanət adlandırmışdım ki, bu belə bir sənədə imza atmaq xəyanətdir, dövlətə xəyanətdir, Azərbaycan dövlətçiliyi ilə xəyanətdir, Azərbaycanın mənafiələrinə uyğun deyil. Və təsəvvür eləyək ki, İlham Əliyevin həmin sənədə imza atması ilə Azərbaycana Azərbaycanın çıxarılmış Rus ordusu yenidən gətirildi. Təsəvvür edin ki, hər hansı bir adam, Azərbaycan vətəndaşı,
deyək ki, orduda və yaxud da o heç ordunu demir, amma adi bir vətəndaş. Adi bir vətəndaş, hər hansı deyək ki, Azərbaycan hüquq mühafizə orqanları tərəfindən xəyanət kimi hesab olunan hər hansı bir informasiyanı bilərəkdən ya bilməyərəkdən, düşmən dövlətlərə tərəf sızdırırsa, onun axırı nə olacaq? Təbii ki, Cinayət Məcəlləsinin 274-cü maddəsindən dövlətə xəyanət ittihamının ömürlük vericilə gedəcək. Niyə? Çünki o, deyək ki, hər hansı Rus ordusunun Azərbaycana gətirilməsi istiqamətində hər hansı bir xəyanət edib. Amma məsələ burada ki, həmin akta imza ataraq İlham Əliyev bütövlükdə Rus ordusunu Azərbaycana gətirir. Görün mü nə deməkdir? Bu, bütövlükdə doğrudan da həm Azərbaycan xalqına, həm də ki Azərbaycan dövlətinə xəyanət kimi dəyərləndirilməlidir. Biz nə qazanmışıq, deyək ki, bu 27 sentyabrdan sonra və yaxud da ki 10 noyabrdan sonra nə qazanmışıq, nə itirmişik. Hə, hesab edirəm ki, burada bizim qazandığımız ancaq bir şey var ki, bizim 30 il əsarətdə qalan torpaqlarımızın müəyyən böyük bir hissəsi azad olunub. Azad olunub bizdədir. Amma təəssüf ki, bu xalqa hal-hazırda bu azad olmanın da bu xalqa heç bir əhəmiyyəti yoxdur. Bu xalq üçün heç bir əhəmiyyəti yoxdur. Heç kəs köçməyib, köçürülməyib, ondan istifadə olunmuyub. Ora milyardlarla pul xərclənib, infrastrukturların yaradılmasına filan zəra, amma onlardan kim istifadə edir? Ancaq ailə hakimiyyətinə aid olan şirkətlər və ona yaxın olan şirkətlər, ailə, klan hakimiyyətinin əlində olan şirkətlər, onun elektrikindən də, onun yolundan da, onun suyundan da, onun qazından da, hər bir şeyindən onlar. Köşkün ailəyə heç bir aidiyyət yoxdur. Heç kəs bir qəpiklik, hər hansı bir mənfəət oradan görmür köşkülə, Azərbaycan əhalisindən. Bu bizim demək olar ki, biz torpaqları qismən geri qaytardıq, amma hələ ki, onun xeyrini görməmişik. İtirdiklərimiz bütövlükdə o köhnə deyilən ki, o Qarabağın o ermənilər yaşayan ərazisi var. Üstəlik də 275 kvadrat kilometr, deməli 400 təxminən 50 kvadrat kilometr o ermənilərin yaşadığı ərazidir. 275 kvadrat kilometr, 25 kvadrat kilometrdə təxminən o Laçın koridoru eləyir. Bu 5 kilometr enində, 45 kilometr uzunluğunda olan bir ərazidir. Bunları itirmişik, bütövlükə itirmişik. Biz Azərbaycanın o torpaqları üzərində suverenliyimizi itirmişik. Biz öz demək olar dövlət hüquqlarımızı orada bərqa eləyə bilməmişik. Bizim orada bayrağımız yox, bizim orada ordumuz yox, bizim orada bancımız yox, bizim orada pulumuz yox, bizim orada qanunlarımız işləmir və s. və s. Heç nə yox. Bunların hamısını itirmişik. Və bu bütövlükdə onu göstərir ki, problem təkcə nə Rusiyadadır, nə Ermənistandadır, nə ABŞ-dadır, nə Avropada, heç birində. Problem Azərbaycan hakimiyyətindədir. Azərbaycan hakimiyyəti istəsə, çox qısa zamanda Azərbaycanın ərazisini bütövləşdirə bilər, onun bütün ərazisi üzərində Azərbaycanın suveren hüquqlarını bərpa eləyə bilər. Azərbaycan hakimiyyəti özünün hakimiyyət maraqlarını üstün tutaraq bunu etmir. Hakimiyyət maraqlarını bir balaca kənara qoysa, dövlətin maraqlarını, Azərbaycanın maraqlarını, xalqın maraqlarını önə çıxarsa, çox qısa müddətdə bu məsələlər həll oluna bilər. Mən bir şey deyim, həkimlər siz daha yaxşı bilirsiniz. Bu xəstəliklər var, müalicəyə tabi olan və tabi olmayan. Uzun müddət müalicə edirsən, təbii ki, mən indi o barədə sizin yanınızda danışmaq biraz hüquq baxımdan o qədər də səlahiyyətli deyiləm, amma əgər xəstəlik müalicəyə tabi olmursa nə olur? Onda əlaç nədir? Hər hansı bir orqan xəstələnirsə, müalicəyə tabi olmursa. Təbii ki, göstəriş artıq cərrahə əməliyyat göstərişi olur. Bu erməni xəstəliyi də belə bir xəstəlikdir. Bu artıq 30 ildir ki, bu müalicəyə tabi olmur. 30 ildir ki, bunu müalicə eləmək istəyirlər, amma bu müalicəyə tabi olmur. Ona görə də bunu ancaq cərrahə əməliyyatla həll eləmək lazımdır. Birinci növbədə təklif edirəm, mənim öz fikirlərimdir. ADR-in mövqeyi, təbii ki, bu mövqe sənədində əks olunub, öz şəxsi fikirlərimi söyləyirəm mən. Burada hesab edirəm ki, Azərbaycan hakimiyyəti bir balaca öz hakimiyyət maraqlarını kənara qoysa və istəsə nəyi eləməlidir,
ne eləməlidir? Mən istifadə edirəm fürsətdən ki, bu təbii ki, yayılır, deyək ki, Azərbaycan ictimaiyyətinə çatır, o cümlədən də hakimiyyətin diqqətinə çatır, ona görə deyirəm bu fürsətdə. Hakimiyyət ne eləməlidir? Hakimiyyət onu eləməlidir ki, birinci növbədə Rusiya öz mövqeyini vaxtından əvvəl bildirməlidir, o 5 ili gözləməlidir. Bildirməlidir, niyə bildirməlidir? Çünki Rusiya, Allah Putinin o Valday diskusiya klubunda ki, çıxışları filanı ki var. Həmin çıxışlardan da gördük ki, Rusiya Azərbaycanın bu ərazisini Ermənistanın tərkibinə vermək istəyir. Və orada da bir ermənilərə hədəqopu gələrək deyir ki, əgər Amerika ABŞ variantını qəbul edirsinizsə, onda Qarabağ qalacaq Azərbaycana. Yox, bizim variantımızı çıxış edirsə, siz Qarabağa sahib ola bilərsiniz. Bu nə deməkdir? Bu Azərbaycanı ümumiyyətlə ölkə yerinə qoymamaqdır. Nədir? Heç onun rəhbərliyini adam yerinə qoymamaqdır. Kifayət qədər çıxışlar olduğuna görə mən əlavə çıxış eləmək istəmirəm, çünki vaxtımız da məhdud dərddən artıq və bu gün bu tədbirə iştirak edən tədbirdə bütün dostlara, qonaqlara təşəkkür edirəm, o cümlədən çıxışçılara və premiyalarda çıxış edənlərə. Həmçinin Demokrat Amerikan Partiyasının idarə heyətinin üzvlərinə hansı ki, bu tədbirin təşkilində xüsusi əməkçiləri var, yəni bu tədbir ərsiyə gəlib və bütün ADR ailəsindən çilin hesab edirəm ki, tədbir xeyli maraqlı keçdi, xeyli informasiyalar əldə olundu, ümumi mövqe əldə olundu və mövqe sənədi də demək olar ki, ümumi prinsiplərlə qəbul olundu və burada Rafiq bəyin dediyi kimi bu noyabrın 30-u tarixi yox, yəni qısa zaman kəsiyində deyərək bir mücərrət, yəni şəkildə bunun yazılması daha məqsəd uyğun olardı və hesab edirəm ki, bu sənədin son variantı bu istiqamətdə gedəcək. Hər kəsə təşəkkür edirəm və icazə verin tədbirimizi bağlı elan edək. Sağ olun. Sağ olun. Buyurun.